Çox xoş, üzr hesab edin. Ümid edirəm ki, bugünkü görüşümüz, eyni zamanda təlimimiz çox faydalı olacaqdır və ən azından az da olsa nəsə öyrənə və yeni məlumatlar əldə edə biləcəksiniz ki, bunu da gələcək gənclərimiz fəaliyyətlərində, eyni zamanda çalışdıqları sahələrdə, qurumlarda, harda olmalarından asılı olmayaraq tətbiq edə biləcəklər. Əgər suallar olarsa, xahiş edəcəm ki, çəkinməsinlər, istədikləri zaman mikrofonlarını açıb ünvanlasınlar ki, elə biz paralel şəkildə sual-cavab üzərindən də getsək, düşünürəm ki, daha faydalı və effektiv olacaq. Mən də özümü qısa şəkildə təqdim edeyim. Mən Zəminə Ədilova. 2018-ci ildən gənclər sektorunda çalışmışam, xüsusilə də ictimaiyyətlə əlaqələr sahəsində və daha sonra isə təlimçilik sahəsində xüsusi təlimlərdə iştirak etmişəm. Bu sahədə bilik və bacarıqlarımı artırmışam. Həm beynəlxalq qurumların təşkil etdiyi, həm də ki, yerli dövlət və özəl qurumların təşkil etdiyi təlimlərdə iştirak etmişəm. Hazırda Hüquq və İnsan Haqları İnstitutunda çalışıram, təlimçi və ictimaiyyət əlaqələri üzrə mütəxəssis olaraq. Əgər media sahəsi ilə bağlı, düzdür, bizdə daha çox kreativ kontentin yaradılması olacaq, amma media ilə iş, media ilə əlaqə, bu kimi sahələrdə də suallar olarsa, yaxud hər hansısa kömək edə biləcəyim nəsə olarsa, bundan da bağlı müraciət edə bilərsiniz. Problem deyil. Həm cavablandıraram, həm də bacardığım qədər əlaqələndirməyə çalışaram. Auditoriyamızın hamısı sadəcə gənclərdirmi, yoxsa hansısa müəyyən sahədə, ictimaiyyət əlaqələr sahəsində işləyən, yaxud da ki, işləmək arzusunda olan şəxslərdirmi? Mənə bunu deyin. Auditoriya çox rəngarəngdir. Burada tələbə də var, çalışan şəxs də var. Düşünürəm ki, hər hansı bir müəssisədə vəzifədə olan şəxslər də var. Yəni, bizim auditoriyalar həmişə rəngarəng olur və hətta bizi də çox vaxt türkçülər demiş şaşırdır. Aha, nə gözəl, nə xoş bizə o zaman. Belə, deməli, mən ekranı paylaşa bilirəm Müşfiq bəy hazırda, yoxsa? Bəli, siz yoxlayın, əgər alınmasa Fatimə xanım sizə dəstək göstərəcək. Nə gözəl, pedaqoq psixoloqumuz var aramızda. Siz mənim ekranımı görə bilirsinizmi hazırda? Mən paylaşım vermişəm, siz görə bilirsiniz. Salam, axşamınız xeyir olsun. Xeyr, ekranınız görünmür. Xeyr, görünmür. Amma məndə paylaşılıb olaraq gedir. Fatimə xanım istəyirsiniz, sizə dəstək göstərsin. Bəli, zəhmət olmasa. Çünki mən paylaşmışam, amma məndən paylaşılıb göstərir. Amma Tamam, onda bir dəqiqə həll edirəm. Axı kimsə yazıb görünür deyəsən. Göndərdiniz çölə uşaqlara. Görünür yoxsa? Məncə indi hazırda mən Zoom-dayam, bəlkə ona görə görünmür. İndi görünür. Mən görmürəm. Məndə görünmür daha doğrusu. Aha. O zaman xahiş edəcəm siz paylaşın, çünki məndə görünmür hazırda. Tamamdır. Bir dəqiqə mən açım. Zəminə xanım ekran deyəndə prezentasiyanı nəzərdə tutur. Bəli, prezentasiya. Zəminə xanımı biz də gördük. Belə. Gəlin o zaman biz sual-cavabla başlayaq. Daha sonra Fatimə xanım da təqdimatı yerləşdirəndə biz onun üzərindən gedərik. Ümumiyyətlə, kontent dedikdə nə başa düşürsünüz? Sizcə bir kontent necə olmalıdır? İçərik olaraq diqqət çəkici və olduqca cəzbedici olmalıdır. İlk öncəlik odur. Çünki qarşı tərəf ya da alıcı kitləsinə xitab edən olmalıdır deyə düşünürəm. Aha, bəli, tamamilə doğrudur. Məqsədi bəlli olmalıdır. Necə? Məqsədi bəlli olmalıdır. Aha, bəli, hansı məqsədlə yaradılıb və biz nəyə çatmaq istəyirik, nəyə hədəfləyirik, qısa və aydın olmalıdır, dəqiq və qısa olmalıdır. Bəli, çox doğrudur, cəlbedici olmalıdır. Kontent bizim yaratdığımız məzmundur. Bəli, bizim müəyyən bir məqsədlə, müəyyən bir hədəflə yaratdığımız bir məzmundur. Hansı ki, biz bu məzmun vasitəsilə kütləyə çıxırıq, ictimaiyyətə çıxırıq. Bəli, təzə başlamışıq. Və bizim kontentimiz nə qədər diqqət çəkici, amma eyni zamanda iştirakçılarımızın da vurğuladığı kimi nə qədər sadə, aydın və dəqiq olarsa, o qədər çox
diqqət çəkəcəkdir və eyni zamanda hədəf kütlə tərəfindən, auditoriya tərəfindən o qədər yaxşı qəbul olunacaq, sürətli qəbul olunacaqdır və belə deyək də biz məqsədimizə daha qısa zamanda nail ola biləcəyik. Çünki kontentlərin özünün də fərqli növləri var. Birazdan danışacağıq. Amma belə deyək, hər kontent hər zaman təbii ki, uğurlu olmur. Son dövrlərdə ümumiyyətlə kontent yaradan insanlar, kontent kreatorlar xüsusilə çoxalıb və dünya üzrə artıq milyon insanı keçib. Amma təəssüf ki, bu insanların hər biri yetəri qədər professional deyil, yaxud da ki, öz yaratdıqları kontentlər hər zaman uğurlu olmur. Bir dənə ikinci slayda keçək elə kontentin tərifinə. Burada elə sizin dediklərinizin biraz daha belə deyək, rəsmi forması var, rəsmi şəkildə qeyd olunur. Fatimə xanım, eşidə bilirsiniz məni? Bəli, şimdi. Aha. Bu sadəcə kontentin tərifidir. Sizin dedikləriniz sadəcə biraz daha rəsmiləşdirilmiş formadadır. Bəli, kontent, media və yaxud da ki, kommunikasiya vasitəsilə belə deyək, təqdim olunan bir məzmundur dediyimiz kimi və bu məzmun sadəcə olaraq məlumat vermək məqsədi daşımır. Eyni zamanda insanları əyləndirmək, öyrətmək, həmçinin qarşı tərəflə, auditoriyanın ünsiyyət qurmaq, onları müəyyən şəkildə bir motivasiya etmək, ilhamlandırmaq məqsədi də daşıyır. Çünki bəzən biz hansı qurumda çalışmağımızdan asılı olmayaraq, hər qurumun bəli özünün nizamnaməsi var, yaxud da ki, daxili qayda qanunları var, yaranma məqsədi və qarşısına qoyduğu təbii ki, hədəfləri var. Amma bu məqsəd və hədəflərin içərisində biz belə deyək də, rolları müəyyən qədər dəyişə bilirik. Yaxud da ki, o hədəf və məqsədlərə uyğun olaraq insanlara çata bilirik və çatmalıyıq da. Çünki biz insanlara nə qədər çox çatsaq, onların zövqünə, düşüncələrinə, yaxud da ki, duyğularına nə qədər çox xitab eləsək, demək ki, o qədər çox uğurlu olacağıq. Çünki insanlar sadəcə robot deyil, süni intellekt heç deyil. Yəni biz istər-istəməz hər bir yaratdığımız kontentdə çalışmalıyıq ki, hədəf kütlənin bir növ belə deyək də, qəlbinə toxuna bilək, ruhuna toxuna bilək, yaxud da ki, onların həssas nöqtələrinə toxuna bilək ki, daha çox uğurlu ola bilək və daha çox səs gətirə bilək. Düzdür, bəzən kreatorlar bunu yanlış yollarla edirlər. Əslində biz onların ruhuna, qəlbinə toxunaq deyəndə daha həssas məqamlara gedirlər və onları bəzən incidə biləcək, əksinə mənfi təsir göstərə biləcək, bizə mənfi geri dönüş eləyə biləcək hissələrə toxunurlar ki, bu da zamanla təbii ki, öz mənfi nəticələrini verir, həm şirkət üçün, həm həmin sahədə çalışan şəxs üçün. Yəni biz toxunmaq deyəndə həssas nöqtələri nəzərdə tutanda onların şəxsi hisslərinə, belə deyək, baxış açılarına onları təhqir edəcək, alçaldacaq, yaxud da ki, həqiqətən də belə deyək də, mənfi şəkildə emosiyalarını incidə biləcək nələrəsə toxunmamağa diqqət etməliyik. Növbəti slayda keçək, zəhmət olmazsa. Bir dəqiqə, mən baxım görüm, suallar varmı? Aha. Hələ ki, sual yoxdur. Deməli, burada kontentin növlərindən danışacağıq. Kontentin ümumiyyətlə cəlb edici, öyrədici, istifadəçi və reklam növləri var. Yəni, ümumiləşdirilmiş şəkildə ən çox istifadə olunan və ən çox ümumiləşdirilən bu 4 sahədir ki, hansı ki, cəlb edici kontent və yaxlarım sizin də dediyiniz kimi, bu həm vizual olaraq gözə xitab etməlidir, diqqət çəkməlidir təbii ki və daha yaradıcı olmalıdır. Eyni zamanda öz sahəmizə uyğun kreativ kontenti necə yarada bilərik? Bunu birazdan cavablayacağım mən. Olarmı icazənizlə? Deməli, və cəlbedici olan kontent istər-istəməz sizə müştərilərlə interaktiv ünsiyyəti də gətirir. Yəni, qarşınızdakı insanlar, sizin kütləniz, auditoriyanız, əgər sizin kontentiniz cəlbedici olarsa, istər-istəməz sizinlə əlaqəyə keçirlər. Bu, like vasitəsilə ola bilər, yaxud xoş, dəstəkləyici, belə deyək, kommentlər vasitəsilə ola bilər,
mesajlar ola bilər, yaxud sizin belə deyək də yaratdığınız kontentdən istifadə edərək onlar bənzər kontentlər yarada və sizin şirkətinizi, sizin qurumunuzu tag edərək öz səhifələrində yaxud storylərində paylaşa bilərlər ki, bu da hekayələşdirməyə girir və eyni zamanda da daha çox belə deyək, əks təsir yaradır ki, sizin üçün də bu üstünlükdür. Əgər bunu bacara bilsəniz, yəni kütlə ilə birbaşa interaktiv ünsiyyətdə ola bilsəniz mütəmadi olaraq, bu sizin işinizə təbii ki, daha çox üstünlük gətirəcəkdir. Çünki insanlar maraqlıdırlar. Əgər siz onların fikirlərinə önəm versəniz və onlarla ünsiyyət saxlasanız, onlar sizin diqqətinizi görəcək və sizin şirkətinizə, kompaniyanıza olan maraqları artacaq. Düşünəcəklər ki, siz onlara həqiqətən də dəyər verirsiniz fikirlərinə və buna görə də onlarla daimi mütəmadi olaraq ünsiyyət saxlayırsınız. Eyni zamanda burada müxtəlif sorğular, müsabiqələr də keçirə bilərsiniz. Biz məsəl üçün öncəki işimizdə düzdür, qurum olaraq, şirkət olaraq məsələn bizdə buna ayrılan maliyyə vəsaiti yox idi. Amma əməkdaşlar tərəfindən müəyyən zamanlarda biz çalışırdıq ki, maraqlı müsabiqələr eləyək, yaxud belə deyək, onlayn intellektual yarış tərzində sual-cavablar eləyək, hansı ki, öz sahəmizə, öz işimizə uyğun olaraq və sonda qaliblərə yenə kiçik mükafatlar verək, yaxud onlara ayın qalibi seçək, təşəkkürnamələr göndərək və s. və təbii ki, bu da onlarda maraq yaradırdı. Onlar maraqlı idilər ki, bu səhifəni izləsinlər, növbəti müsabiqədə qalib ola bilsinlər, yaxud da ki, hansısa bir belə deyək, keçirilən hansısa ad altında keçirilən bir layihənin, yaxud da ki, sorğunun qalibi olsunlar və müxtəlif təşəkkürnamələrlə, sertifikatlarla, yaxud da ki, quruma məxsus olan xüsusi hədiyyə paketləri ilə mükafatlana bilsinlər. Həm də bizlə daimi olaraq ünsiyyət saxlayırdılar. Nə zaman olacaq, siz bu sualları hardan alırsınız, yaxud da ki, bu sualların belə deyək də qarşılığında nələr gözləyirsiniz, növbəti necə deyək, hansı müsabiqələr keçirməyi planlaşdırırsınız və s. kimi ümumiyyətlə fəaliyyətiniz nədir, biz fəaliyyətlərdə necə iştirak edə bilərik və s. kimi bu da kifayət qədər uğurlu idi. Və öyrədici kontent. Bu sahədə isə siz özünüzə, yenə şirkətinizə uyğun olaraq maraqlı məlumatlar verə bilərsiniz auditoriyaya. Yəni bir rubrika təşkil edərək həmin rubrika çərçivəsində həftənin bir günü, yaxud da ki, belə deyək də 10 gündən bir ya sosial media, qrafik dizayn postları hazırlaya bilərsiniz, yaxud da ki, kiçik maarifləndirici videolar çəkə bilərsiniz, 30 saniyəlik, 1 dəqiqəlik, yaxud da ki, podkast əgər eləmə imkanınız olarsa, YouTube səhifənizdə, YouTube kanalınızda bu kimi fərqli mövzularla bağlı maarifləndirici yeniliklərdən, maraqlı faktlardan bəhs edən videolar hazırlaya bilərsiniz və paylaşa bilərsiniz. Bu da həm sizin sahənizi, məhsullarınızı tanıtmaq məqsəd daşıya bilər, həm də yenə belə deyək də ümumilikdə maarifləndirici xarakter daşıya bilər ki, bu da xüsusi maraqla qarşılana bilər. Və istifadəçi kontentidir. Burada isə sadəcə belə deyək, müştərilərin rəyləri, intervyuları, onların belə deyək də, məsələn, hansısa bir qurumda çalışırsınızsa, mütəmadi olaraq o şəxslərlə, auditoriya ilə qarşılıqlı əgər ünsiyyətdəsinizsə, əlaqədəsinizsə və o şəxslər müəyyən ən azından şəxslər qrupu sizin əməkdaşlarınızı tanıyırsa, müəyyən zamanlarda elə intervyular keçirə bilərsiniz, yaxud onlardan belə deyək, anonim sorğular ala bilərsiniz, istər onlayn bir kiçik belə deyək də link vasitəsilə edə bilərsiniz bunu. Yaxud imkanınız varsa, sadə, bəsit bir proqram hazırlaya bilərsiniz və proqramı Play Marketdən yükləmə imkanı, yaxud link vasitəsilə ötürərək öz hədəf kütlənizə onlara yükləmə imkanı yarada bilərsiniz və oradan olan sual-cavablarla da siz eyni zamanda həm müxtəlif şirkətinizlə, həm əməkdaşlarınızla bağlı rəylər ala bilərsiniz, təklifləri götürə bilərsiniz. Əgər imkanınız varsa, şirkətinizdə dediyim kimi mütəmadi olaraq artıq müştərilərlə, insanlarla işləyirsinizsə, giriş qapısında rəy və təkliflər, şikayətlər qutusu yerləşdirə bilərsiniz və həmin qutuya gəldikləri zaman, yaxud da ki, artıq sizin iş yerinizdən çıxarkən öz fikirlərini bildirmələrini xahiş edə bilərsiniz ki, insanlar da müəyyən zamandan sonra artıq buna alışacaqdılar və bu da sizin üçün yenə effektiv olacaqdır ki, öz səhvlərinizi, nöqsanlarınızı, eyni zamanda nəyin yaxşı getdiyini biləsiniz ki, həmin belə deyək, yaxşı işlərin üzərində işləyərək daha yaxşı nəticələr əldə edəsiniz. Eyni zamanda
nöqsanların üzərində də işləyərək bunları aradan qaldıraraq daha çox belə deyək, xoş işlərə imza ata biləsiniz. Və reklam kontenti ən əslində sadə, amma daha çox məsuliyyət tələb edən sahələrdən biridir. Çünki siz hansısa yaratdığınız xüsusi bir kontenti reklama verirsiniz və təbii ki, o reklama verdiyiniz kontent daha çox insana, daha çox kütləyə çatır. Siz bunun qarşılığında həm maddi olaraq müəyyən bir büdcə ayırırsınız, eyni zamanda da daha çox insana çatmaq imkanı qazanırsınız. Yəni, əslində oturduğunuz yerdə sadəcə kiçik bir reklam verməklə 100, 1000, bəlkə də milyon insana çata bilərsiniz. Amma o reklam üçün yaratdığınız kontent o qədər həssas, o qədər diqqətli yanaşmalısınız ki, hər hansısa bir səhvlik olmasın, iki tərəfli anlaşılacaq söz ifadələrdən istifadə olunmasın, yaxud ya video, ya qrafik postdursa, yaxud hansısa bir fəaliyyəti əks etdirən fotokollajlardırsa, yaxud podkast ola bilər YouTube-da və s. Yəni, ona uyğun o qədər diqqətli olmalısınız ki, o hazırladığınız reklam çarxında, məhsullarda, yaxud da ki, postlarda ki, yəni dediyim kimi, qarşı tərəf bunu iki tərəfli anlaya bilməsin, yaxud da ki, başqa tərəfə çəkə bilməsin. Məsələn, rəqib olduğunuz firmalar belə, təbii ki, rəqiblər ümumiyyətlə bazarda bir-birini daimi olaraq izləyirlər. Fəaliyyətlərini izləyirlər, məhsullarını izləyirlər, xidmətlərini izləyirlər və ona alternativ olaraq yeni nələrsə yaradırlar. Yaxud da ki, öz işlərini daha da çox təkmilləşdirirlər ki, ən azından bazardakı üstünlüklərini qoruyub saxlaya bilsinlər ya da heç olmasa bərabər şəkildə bazarda rəqabət edə bilsinlər. Buna görə də, yəni əgər rəqiblərinizin sizin paylaşdığınız kiçik bir şeyi, hətta bəsit görünən bir şeyi başqa tərəfə çəkməyini istəmirsinizsə, xüsusilə bu sahədə reklama daha çox üstünlük, yəni reklam zamanı həssas yanaşmağa daha çox üstünlük verməlisiniz ki, başqa bir şeylə qarşılaşmayasınız. Bayaqlar bir sual var idi, mən onu bir dənə cavablandırım. Öz sahəmizə uyğun kreativ kontenti necə yarada bilərik? Birinci növbədə biz kimik? Hədəf auditoriyamız kimdir? Yəni hansı yaş qrupudur? Bizlə yanaşı bazarda hansı şirkətlər, hansı qurumlar fəaliyyət göstərir? Bütün bunların hamısını araşdırmalıyıq və biz bazarda özümüzlə paralel olaraq fəaliyyət göstərən şirkətdən nə ilə fərqlənirik? Hansı cəhətdən üstünük? Yaxud da ki, əksinə, hansı cəhətdən onlardan geri qalırıq? Bütün bunları araşdırmalıyıq. Daha sonra bir növ qısa SWOT analiz aparmalıyıq. Həm üstünlüklərimizi, həm mənfi cəhətlərimizi bilməliyik və hazırladığımız kreativ kontentdə elə etməliyik ki, üstünlüklərimizi ancaq vurğulayaq. Yəni, məsəl üçün, deyək ki, ölkədə bu dəqiqə ən üstün olan kosmetik məhsullar mağazası. Həddindən artıq çoxdur, gündə biri açılır, dayanmadan inkişaf edir və sayları artır. Amma belə deyək də, bəzi mağazalar var ki, bazarda liderliyini qoruyub saxlayır. Niyə? Çünki məhsullar bəlkə də daha keyfiyyətlidir, yaxud da bazarda daha uzun müddətli fəaliyyət göstərirlər deyə. Belə deyək də, şəxslər, insanlar, istifadəçilər onlara daha çox etibar edir. Siz də təxmini bunlara baxaraq, onlardan nümunə götürüb, amma öz belə deyək də, fərqli kontent ideyalarınızı formalaşdıra bilərsiniz. Bunun üçün ChatGPT-nin süni intellektindən istifadə etmək olar da ona birazdan dönərəm. Amma ChatGPT-dən istifadə etsəniz, ümumiyyətlə bu sahədə kreativ kontent necə yarada bilərik? Məsələn, ChatGPT-yə yazsanız, sizə müəyyən bir belə deyək, proqram hazırlaya bilər. Amma o proqramı yenidən siz özünüz üzərində işləməlisiniz. Çünki ChatGPT-dən istifadə olunaraq hazırlanan bir şey həddindən çox tez tutulur. Məsələn, AC yazdığınız kiçik mətndə, yaxud elanda və yaxud hazırladığınız hansısa bir postda, nümunədə asanlıqla hiss edə bilərsiniz ki, burada süni intellektlərin istifadə olunur. Ona görə çalışın ki, yəni və müştərilər də əgər bunu hiss eləsələr ki, siz süni intellektdən istifadə edərək nəsə edirsiniz, o zaman istər-istəməz siz onları qazanmaq yerinə itirəcəksiniz. Çünki onlar düşünəcəkdilər ki, siz onlara dəyər vermədiyiniz üçün asan varianta qaçmısınız və asan yoldan istifadə etmisiniz. Zəhmət çəkməmisiniz, hər hansısa xüsusi zaman həsr etməmisiniz və buna görə də qısa müddət sonra əksinə belə deyək,
daha necə deyirlər, müştərilərinizi itirməyə doğru gedəcəksiniz. Aha. Öz sahəmizə uyğun ən yaxşısı kreativ kontenti yaratmaq üçün müxtəlif səhifələr var, müxtəlif saytlar var. Bunları izləyə bilərsiniz. Həmin o saytlar, həmin o səhifələrdən müəyyən məlumatlar götürə bilərsiniz və dediyim kimi o məlumatları sadəcə ümumiləşdirə bilərsiniz, qısalda bilərsiniz və özünüzə uyğunlaşdıra bilərsiniz. Yəni bazarda sizinlə eyni işi görən kifayət qədər insan var. Sadəcə siz onlardan nə ilə fərqlənirsiniz? İlk növbədə bu suala cavab tapın. Ona uyğun da öz üstünlüyünüzü, öz belə deyək də yaxşı xüsusiyyətlərinizi sadəcə yuxarı qaldırın. Ən asan yolu budur. Və onlayn pul qazanmaq üçün mütləq pul qoymalıyıq. Əslində onlayn pul ümumiyyətlə pul qoymadan da müəyyən qədər nəticə əldə etmək olar. Amma siz yenisinizsə, nəyisə belə deyək də əldə etmək istəyirsinizsə, müəyyən qədər təbii ki, pul xərcləməlisiniz. Çünki maddi olaraq nəsə vermədən nəsə qazanmaq bir qədər çətin olur. Yəni siz belə deyək də imtahana hazırlaşırsınız. Hər hansısa bir imtahanınız var. Deyək ki, sabahlarım imtahana girəcəksiniz. Siz dərs oxumadan, məsəl üçün sizə verilən o 2-3 gündə heç dəftərin üzünü açmadan getdiniz imtahana. Sizcə imtahanda nə qədər uğurlu ola bilərsiniz? Ya da neçə bal yığa bilərsiniz? Ola bilər bəlkə yaxşı oxuyan tələbə olmusunuz, imtahan vaxtı boş vermisiniz, bəlkə zülmlə qıramdan o 17 balı yığıb keçə bilərsiniz. Amma yenə də, yəni əziyyət çəkmədən, əmək vermədən necə ki nəsə əldə etmək çətindir, eyni dərəcədə bu. Yəni onlayn belə deyək, pul qoymadan da nəsə əldə edə bilərsiniz. Amma o zaman da sizin yaxşı ətrafınız, kütləniz olmalıdır. Ya da tanıdığınız məşhur şəxslər, müəyyən qədər belə deyək də, bir qədər kütləsi olan insanlar olmalıdır ki, ən azından siz maddi olaraq onlara heç bir hörmət eləmədən onlardan bir zənglə, bir mesajla xahiş edə bilərsiniz ki, nə olar mənim səhifəmi paylaş ya da ki, mənim şirkətimlə bağlı kiçik bir məlumat hazırla və insanlar məni görsünlər, məni izləsinlər ya da ki, məndən nəsə alsınlar və s. Yəni bunu etmək üçün ya kifayət qədər güclü tanışlarınız olmalıdır, yəni ətrafınız, özünüz çox sosial insan olmalısınız ki, yaxşı insanlar olsun ətrafınızda ya da ki, bir qədər pul xərcləməlisiniz. Amma xərclədiyinizi götürəcəksinizsə, o xərclədiyiniz məbləğə dəyər deyə düşünürəm. Araşdırma qabiliyyətimizi necə artıra bilərik? Məsələn, hardan başlayaraq davam edək? Belə deyək də, bunun üçün müxtəlif mənbələri araşdırın. Məsələn, hansısa bir mövzu sizə maraqlıdırsa, o mövzuyla bağlı dayanmadan Google-da da axtarış eləyin, başqa axtarış motorlarından da istifadə eləyin, süni intellektdən də istifadə eləyin. Yeri gəlsə kitablardan, kitabxanalardan ya da ki, düz kitabxanada artıq yeni tərcümələr, yeni ədəbiyyatlar yoxdur, təəssüflər olsun ki, və sizin sahəniz nədirsə, həmin sahəyə uyğun kitablar alıb oxuya bilərsiniz. Məsələn, satış sirləri kimi, yaxud SMM-lə bağlı, qrafik dizaynla bağlı ya da belə deyək, məsələn, Coursera proqramından da istifadə edərək, orada da müəyyən materiallar var, müxtəlif mövzularla, sahələrlə bağlı. Öz sahənizə uyğun oradan kurslar götürə bilərsiniz. Pul vermədən də götürə bilərsiniz, amma sonunda sertifikat almırsınız, yaxud da ki, ödəniş eləyərək də həmin kurslardan istifadə edib götürə bilərsiniz. Oradakı, məsələn, sosial media ilə bağlı o qədər çox kurs var ki, amma hər kurs sosial medianın bir tərəfini öyrədir. Ya da baxırsan ki, ad eynidir, oxşardır, amma sən o oxşarlıqların içərisinə girəndə çox fərqli detallarla qarşılaşa bilirsən. Çox fərqli şeylər görürsən, özün üçün nəsə nümunə götürürsən, qeydlər aparırsan və zaman-zaman da təbii ki, bunları öz işində istifadə edə bilirsən. Yəni müxtəlif sahələrdən götürmək olar. Müxtəlif yerlərdə axtarış eləmək olar. Dediyim kimi, yəni Telegramda da yeri gəlsə nəsə axtara bilərsiniz, LinkedIn-də axtara bilərsən, Twitterdə axtara bilərsən. Məsələn, IT mütəxəssissinizsə, GitHub deyə bir platforma var, oradan istifadə eləyə bilərsiniz və sair kimi, yəni çox-çox müxtəlif mənbələr var. Məsələn, Hotsuite var, fərqli sahələrlə bağlı. Yəni o qədər çox məlumat axtara biləcəyiniz, əldə edə biləcəyiniz yerlər var ki, sadəcə olaraq mövzunu bir dəfə yazın, 2 dəfə yazın və dayanmadan çalışın özünüzə, hansısa bir mövzu tapın, o mövzuyla bağlı axtarış edin. Məsələn, bu günləri mən Azərbaycanın
xanlıqlar dövrünü öyrənmək istəyirəm. Sadəcə tarix kitablarından faydalanmayın. Götürün fərqli internet mənbələrini araşdırın. Bu sahəni araşdıran, yazan, bu sahəyə maraq göstərən insanların nə bilim kiçik məqalələrini, yazılarını oxuyun. Son dövrlərdə nələr çıxıb, yaxud bununla bağlı sənədli filmlər, yaxud bədii filmlər çəkilir, ona əsas onlara baxa bilərsiniz. Hətta yeri gələr ki, onlardan belə kifayət qədər yaxşı məlumat öyrənə bilərsiniz. Aha. Məncə çap-çupdan sanırım. Magistr imtahanına hazırlaşmaqla bağlı süni intellekt kömək edə bilərmi? Bunu yalan deyərəm. Bizim dövrümüzdə süni intellekt yox idi. Biz ona görə müəllim yanına gedirdik. Hansı ki, zəif olduğumuz fənlərdən. Və düşünürəm ki, ən yaxşısı, əgər məsuliyyət hiss eləmirsinizsə özünüzdə, siz süni intellekt hətta bunu etsə belə, bu köməyi sizə belə deyək də, göstərsə belə, siz yenə də o məsuliyyəti hiss eləməyəcəksiniz. Çünki sizin başınızın üzərində duran sadəcə süni intellekt olacaq. Siz istədiyiniz zaman onu tələbə dilində desək, fırlayacaqsınız. Yenə istifadə etməyəcəksiniz, oxumayacaqsınız, nə bilim üzünü açmayacaqsınız, zamanında testinizi etməyəcəksiniz və sair kimi yenə hallar yaranacaqdır. Əgər siz öz üzərinizdə həqiqətən də məsuliyyət hiss etmək istəyirsinizsə, düşünürəm ki, həqiqətən də bu sahədə fəaliyyət göstərən müəllimlərdən, repetitorlardan kömək ala bilərsiniz. Məsəl üçün, özünüz hazırlaşın, amma son bir ayı heç olmasa hansısa bir müəllimin dəstəyini götürün ki, daha belə deyək də, yaxşı olsun sizin üçün nəticə. Yükdaşıma xidməti üçün necə kontent yazım, emosional sözlər yazın dediniz az öncə, başa düşmədim. Yükdaşıma xidməti üçün, məsələn, siz oturun yükləri biz daşıyaq, belə kimi cümlələrdən istifadə eləyin. Ümumiyyətlə, tam olaraq bilmirəm hansı yükdaşıma xidmətidir, yaxud da ki, uzun müddətlimi istifadə eləyirsiniz, yoxsa qısa müddətlimi lazımdır sizə kontent yazmaq. Maraqlı video çarxlar çəkə bilərsiniz. Məsələn, düşünək. Təsəvvür edin ki, bir ailə, əgər əşya daşıyırsınızsa, nə bilim, çantalarda daşıyırsınızsa və s. Düşünün ki, nə bilim, bir ailədir, evdən köçməyə hazırlaşır və onların evlərindəki yüklər təbii ki, daşınmalıdır. Ailə baxır, məsəl üçün, ağır mebellərə baxır, ona baxır, buna baxır, işvəniyyənin qapısını açır, örtür və s. Qısa bir video çarxı da belləyə bilərsiniz, 30 saniyəlik. Və nə bilim, pəncərədən baxanda birdən-birə pərdəni açıb, pəncərədən baxanda aşağıda maşının dayandığını görür, üzərində sizin belə deyək də yükdaşıma şirkətinin nömrəsini və nə bilim zəng eləyir, gəlir sizin əməkdaşlar bunu aparırlar və s. kimi altında da bir sloqanla tamamlaya bilərsiniz videonun üzərində. Yaxud da ki, yenə buna bənzər nələrsə hazırlaya bilərsiniz videolar. Yaxud da öz rənglərinizdən, brendinizin, şirkətinizin rənglərindən istifadə edərək maraqlı, kreativ qrafik dizayn postu hazırlaya bilərsiniz. Üzərindəki sloqanınızın maksimum diqqət çəkən, cəlb edici olmasına çalışa bilərsiniz ki, üzərində elə bir söz yazılsın ki, çox maraqlı olsun və insanlar belə deyək də sizin xidmətinizdən istifadə etmək istəsinlər. Aha. Cəmilə xanım, üzrlü sayın sizin sözünüzü bölürəm. İştirakçılardan bir xahişim olacaqdır. Zəhmət olmasa suallarınızı bir kənara qeyd edin ki, Cəmilə xanıma da indi başlanğıcdan yarım saatdır görüş başlayıbdır. Cəmilə xanımın suallarından artıq mövzunu tam ətraflı başa sala bilmir. Zəhmət olmasa suallarınızı özünüz üçün qeyd edin. Birazdan sual-cavab vaxtı verərsiniz suallarınızı. Cəmilə xanım da ətraflı verər cavablarınızı. Buyurun, davam edin. Problem deyil, belə cavablandıraraq da gedə bilərik. Yaxud da ki, dediyiniz kimi, müəyyən müddətdən bir də suallara qayıda bilərik. Sadəcə gəlir və deyirəm ki, birdən sonra çox olar, zamanda bitər. Ona görə cavablamaq istədim bir hissəsini. Deməli. O zaman qaldığımız yerdən davam edək istəyirsiniz. Daha sonra növbəti hissələrdə suallara yenidən keçərik. Olar mı elə? Aha. Növbəti slayda keçin. Bəli, növbəti slayda keçək zəhmət olmazsa. Aha.
Content marketing nədir? Ümumiyyətlə, content marketingdə yenə eyni qaydada hədəf kütlənizi cəlb edəcək kontentin yaradılması strategiyasıdır. Yəni, bu sizin hədəf kütlənizin kim olmasına görə də dəyişir. Məsələn, yeniyetmə bir gənc üçün yaratdığınız kontentlə orta yaşlı, yaxud da ki, yaşlı insanları cəlb etmək üçün yaratdığınız kontent təbii ki, eyni olmayacaqdır. Çünki yaşlar arasında necə ki, fərq olduğu kimi, düşüncələr arasında da fərq var. Və siz bu, belə deyək də, yaşla düşüncələrin arasındakı fərqi bir növ nəzərə alıb, ona uyğun yaratmalısınız ki, daha uğurlu ola biləsiniz. Yəni, məsələn, bir uşağı cəlb etmək üçün, deyək ki, şirniyyat sahəsində fəaliyyət göstərən bir şirkətə sahibsiniz. Bir uşağı cəlb etmək üçün çəkdiyiniz video çarxla, yaxud da ki, paylaşdığınız postla, qrafik dizaynla yaşlı bir insanın şirniyyata olan həvəsini, marağını daha da belə üzə çıxarmaq üçün, alovlandırmaq üçün istifadə etdiyiniz reklam, yaxud da ki, qrafik dizayn postu təbii ki, eyni olmayacaq. Rənglər arasında da bir növ biraz fərqliliklər etmək olar. Təbii ki, brend rənginizə uyğun olsun hər şey, amma brendin də bir neçə belə daha cəlb edici və daha parlaq, eyni zamanda daha nude tonlarda rənglərdən istifadə edin. Məsələn, daha gənc kateqoriyanı, yaxud da ki, belə çılğınlıq, siz belə hansısa xüsusi belə gəl məni al prinsipi ilə işləyirsinizsə, gəl məni al çağırışı etmək istəyirsinizsə, o zaman daha parlaq rənglərdən istifadə edin ki, insanlara daha belə xoş görünsün, qışqıran rənglər olsun bir növ. Amma qışqıran da deyəndə, yəni çox belə ağını çıxardıb, hansı ki, göz yoran, gözə batan, göz ağrıdan rənglərə də qaçmaq lazım deyil. Amma daha diqqət çəkici rənglərə üstünlük vermək olar. Amma daha belə deyək də, məsələn, bəlkə ola bilər ki, siz fotoqrafsınız, yaxud videoqrafsınız, mənzərə fotoları çəkirsiniz və s. yaxud da ki, fotosessiyalar edirsiniz, amma təbiət sahəsində çalışırsınızsa, yaxud da ki, hansısa xüsusi daha rəsmi bir qurumda fəaliyyət göstərirsə, daha nude tonlara, daha sakit rənglərə, məsələn, mavinin tonları, açıq yaşıl tonlardan istifadə etmək olar və s. kimi daha sakit tonlardan istifadə etməlisiniz ki, çünki sizin kütləniz artıq o belə deyək də, buna hazırlıqlı kütlədir. Yəni, sizin paylaşdığınız rəng onları, belə deyək, qaçırtmayacaqdır. Əksinə, onların gözünə daha xoş gələcəkdir. Burada Hotsuite-lə Shopify-ı əslində nümunə qoymuşam. Sadəcə mən ekranı paylaşa bilmədim deyə indi videonu göstərə bilmirəm. Amma YouTube-da yazıb baxsanız, Hotsuite Game of Thrones var. Hansı ki, məsələn, Hotsuite-in məqsədi nədir? Ümumiyyətlə, bilən var. Hotsuite nədir? Mən burada yazmışam, bir növ görünür, üzrlə hesab eləyin. Amma bilmirəm, bilirdinizmi, istifadə edənlər var ümumiyyətlə yaxşı Hotsuite-dən. Deyəsən, yoxdur. Hotsuite elə bir, belə deyək də, bir tətbiqdir ki, siz o bir tətbiq vasitəsilə bir neçə media hesabınızı idarə edə bilirsiniz. Məsələn, onun içərisində həm Facebooku, həm Instagramı, həm WhatsApp-ı, həm YouTube hesabınızı və s. yəni bir neçə hesabı bir hesabdan idarə edirsiniz və bu sizin üçün daha rahatdır. Məsələn, təsəvvür edin, nəsə paylaşacaqsınız, nəsə yazacaqsınız. Facebookdan çıxım Instagrama girim, Instagramdan çıxım WhatsApp-a girim, oradan mesaj gəldi ona baxım, buradan buna baxım. Yəni, belə çox çətinliyə düşmürsünüz. Girirsiniz sadəcə bir tətbiqin içərisinə və o bir tətbiqdən tez bütün işlərinizi həll edə bilirsiniz. Amma şirkətin, belə deyək də, marketinq komandası qısa zaman öncə, hansı ki, o Game of Thrones çəkilən vaxtları və daha məşhur olduğu zamanlarda özünü tanıtmaq məqsədi ilə, hansı ki, fəaliyyət haqqında məlumatı olmayan kütlələrə istədi ki, özünü tanıtsın və daha çox insan cəlb eləsin, daha çox insan onun fəaliyyətini görsün və daha çox tətbiqi yükləyən şəxs olsun. Buna görə də götürdülər Game of Thrones serialının bənzəri, bir növ oxşarı olan bir video çarxı hazırladılar mini. Bunu da YouTube kanallarında yerləşdirdilər, hansı ki, video 1 dəqiqə 30 saniyədən ibarətdir təxmini və bu 1 dəqiqə 30 saniyə ərzində bir növ Game of Thrones-u canlandıraraq, sosial media ikonlarını oradan buradan çıxararaq əslində kim olduqlarını,
nə iş gördüklərini insanlara çatdırdılar. Həm də ki, insanların o dövrdə o çox belə deyək də bildikləri şeylərlə, məsələn, YouTube-da reklam kimi vermişdilər, hansı ki, bilmirəm, film izləyəndə yaxud musiqi dinləyəndə və s. o qısa-qısa gələn reklamların arasında məsələn həmin reklam çıxırdı, yaxud da ki, ümumi saytlarında çıxırdı. Başladılar hər yerdə paylaşmağa. Başqa istifadəçilər, hansı ki, zaten istifadə edən şəxslər gördülər. Onlar üçün də maraqlı oldu bu video. Götürdülər öz sosial şəbəkələrində, hekayə bölmələrində paylaşdılar və özlərinin də ətrafından hansı ki, o bilməyən gördülər, yükləməyə başladılar və avtomatik onların tətbiqindən istifadə edən şəxslərin sayı artmış oldu. Və Shopify isə insanlara məhsullarını belə deyək də bir növ satmağa kömək eləyir. Elektron belə deyək də platformadır. Şirkətdə belə deyək də səhifələrində bir növ öz ekspertlərinin müxtəlif maraqlı, faydalı blog yazılarını paylaşır. Hansı ki, istifadəçilər sayta girəndə nəsə almaq üçün materiallar sayəsində həm şirkətlə bağlı, həm belə deyək də onların məhsulları ilə bağlı, eyni zamanda fərqli-fərqli mövzularda heç özlərinə aid olmayan tam olaraq sahələrdə belə maraqlı məlumatlar, faydalı məlumatlar əldə edirlər. Bir növ onlar oxuyurlar. Hətta bəzən belə deyək də məlumatlar o qədər maraqlı olur ki, onlar kommentlər yazırlar, götürürlər yenə məlumatları paylaşırlar və bir növ həm onlar arasında güvən yaranır, həm kommunikasiya bacarıqları inkişaf eləyir və bir növ onların necə deyirlər, bağları güclənmiş olur və bu da təbii ki, daha çox kütlənin genişlənməsinə gətirib çıxarır gələcəkdə ki, onlar da öz belə deyək suallara birazdan cavab verəcəyik. Birazdan cavab keçəndə suallara sizin sualınıza cavab verərəm Ceyhun bəy. Növbəti slayda keçək. Aha. Kreativ kontentin formaları bayaqlarımda demişdik əslində. Burada videodur, animasiyadır. Ümumiyyətlə ən çox bir çox platformalarda demək olar ki, istifadə olunan və ən çox diqqət cəlb edən, daha çox insanlara maraqlı gələn videolar yaxud da ki, animasiyalardır. Çünki hərəkətlidir. Məsələn, təsəvvür edin ki, qrafik dizayn bir postu hazırlanıb və üzərində yazılar var. Sizcə buna baxmaq mı daha təsirlidir, yoxsa axan, video görünüşlü bir belə deyək də video çarxını izləmək, yaxud da ki, maraqlı animasiya tərzində olan bir videonu izləmək mi maraqlıdır? Təbii ki, videonu. Məsələn, mən özümdən götürürəm. Hansı ki, belə yazılı postlar gələndə düzdür, bəlkə də işimlə əlaqədardır. Bəlkə də o hazırlanan postda nə qədər əmək getdiyinin, nə qədər zaman aldığının fərqindəyəm deyə görüb üstündən keçə bilmirəm. Əgər bir məlumat, bir yazılı post qarşıma çıxırsa, çalışıram ki, belə oxuyum, like eləyim. Çünki düşünürəm ki, onu hazırlayan insan da mənim kimi əziyyət çəkib, əmək verib, bəlkə saatını, yaxud dəqiqələrini həsr eləyib. Çünki bəzən o ideyanı tapmaq post üçün daha çətindir, nəinki onu hazırlamaq. Əgər sən ideyanı tapırsansa, onsuz da onu belə çox qısa zamana 5 dəqiqəyə də hazırlaya bilərsən, 10 dəqiqəyə də elementləri tapıb birləşdirəcəksən, həll olacaq. Amma o ideyanı tapmaq bəzən olur ki, hətta insanın beynində gəzir, maraqlı bir şey yaratmaq istəyirsən və bu günlər belə ala bilər yəni. Amma videolar ümumiyyətlə istənilən halda bu həqiqət dəyişmir ki, video və animasiyalar insanlar tərəfindən daha maraqlı qarşılanır, daha çox diqqət çəkir və daha çox istifadə olunur. İnfoqrafiklərdir. İnfoqrafiklərdə bayaqlarım elə qrafik dizayn postlarında ən çox istifadə olunan sahələrdəndir. Sadəcə biri var ki, məsələn, ümumi fotonun üzərində bir çox məlumatları yazasan, loqonu qoyasan və s. Amma infoqrafiklər, məsələn, biri var ki, bir tonda, bir ya da iki rəngdən, rəng keçidindən ibarət sahədə yazırsan. Amma bir də var ki, infoqrafiklə ən azından o postda birazcana canlılıq, birazcana hərəkət gətirirsən və bu hərəkətdə istər-istəməz göz yormur, gözə daha çox xoş gəlir. Blog yazıları və esselər. Blog yazıları isə əgər siz böyük bir şirkətsinizsə və bunu etməyə imkanınız varsa, öz saytınız varsa, orada müəyyən müddətdən bir öz əməkdaşlarınız tərəfindən, yaxud da ki, rəhbər şəxslər tərəfindən müxtəlif blog yazıları, müxtəlif mövzularda esselər yazaraq da paylaşım edə bilərsiniz ki, bu da maraqlı olar düşünürəm. Hansı ki, Shopify-ın etdiyi kimi
fərqli, faydalı məlumatlar paylaşmaq mümkündür. Bu da məncə səhifənizi, həm də ki, saytınızı canlandıracaq. Hətta əgər imkanınız varsa, belə deyək də, müştəriləriniz yaxud da ki, hədəf auditoriyanız arasında kiçik bir həm müsabiqə tərzi bir belə deyək də, kampaniya başlada bilərsiniz. Misal üçün, elan verə bilərsiniz ki, maraqlı blog yazılar yazacaq, yaxud da ki, esselər yazacaq auditoriya üzvlərinə. Bəs istəyirik ki, bizə öz yazılarınızı göndərəsiniz. Əgər yazılarınız bizim komandamız tərəfindən dəyərləndirildikdən sonra uğurlu hesab olunsa, yaxud da ki, maraqlı hesab olunsa, o zaman bizim saytımızda, səhifəmizdə paylaşılacaq. Və müəyyən müddət sonra belə deyək də, daha çox bəyənilən, daha çox like alan, daha çox belə deyək də, müsbət rəylər, kommentlər gələn blog yazılarının sahiblərinə artıq daimi olaraq, nə bilim, saytımızda bir güşə ayrılacaq və hər həftənin bir günü, yaxud da ki, hər ayın bir günü həmin şəxsin yazıları səhifəmizə yerləşdiriləcəkdir. Və bunun qarşılığında da belə əgər imkanınız varsa, kiçik bir qonorar da verə bilərsiniz, kiçik bir pul mükafatı verə bilərsiniz ki, bu da onları həm həvəsləndirəcək, həm sizə qarşı olan maraqlarını daha da artıracaqdır. Podkastlar ümumiyyətlə son dövrlərdə həddindən çox yayılıb, müxtəlif mövzularda, müxtəlif belə deyək, insanlar tərəfindən, fərqli sahələrdə çalışan şəxslər tərəfindən çox hazırlanır, çox yayılır və kifayət qədər də düşünürəm ki, maraq oyadır insanlarda. Mən özüm də bəzi podkastları dinləyirəm. Təbii ki, bu orada o podkastı hazırlayan şəxslərin nitqindən, onların danışıq tərzindən, mövzunun seçimindən və o mövzunu təqdim etmə bacarığından da irəli gəlir. Eyni zamanda ora dəvət olunan qonaqların da özlərinin bacarıqlarından irəli gəlir. Amma təbii ki, sizdə buna bənzər əgər imkanınız varsa, çünki xərc olaraq biraz daha çox tələb eləyir, ya öz ofisinizdə yaratmaq imkanınız varsa, həmin o podkast üçün otağı daha əlverişli olar, nəinki siz hər dəfəsində gedib hansısa bir studiyada bunun çəkilişi ilə məşğul olasınız. Və sosial media postları, bunlar isə daha belə deyək, qısadır, sürətlidir, interaktiv ola bilər, insanların diqqətini daha çox çəkə bilər. Amma postlarda dizayn olaraq yenə sizin brendinizin rənglərinə uyğun olmalıdır ən əsası. Üzərində kifayət qədər az yazı olmasına diqqət edin. Ümumiyyətlə hansısa bir qrafik dizaynerlə çalışdığınız zamanda çalışın ki, postun üzərində yazılacaq mətn maksimum sadə, aydın və qısa olsun, amma həm də diqqət çəkici olsun. Çünki mətn nə qədər yaxşı olarsa, o qədər yaxşıdır və nə qədər qısa olarsa, o qədər yaxşıdır. Uzun mətn olanda heç kim durub ona fikir vermir. Hətta belə baxır ki, ayda bunun üzərində nə qədər söz yazılıb, kimdir bunu oxuyan deyib belə keçirlər, heç baxmırlar belə. Ona görə çalışın ki, belə daha qısa mesajlarla daha çox diqqət çəkəsiniz. Və memlərdir, bu qısa form kontentlərdir ki, bu daha çox gənclər arasında yayılıbdır. Daha çox təbii ki, əgər gənc auditoriyanız varsa, gənc kütləyə xitab eləyirsinizsə, bunlardan istifadə edə bilərsiniz ki, bu da daha çox diqqət çəkəcəkdir, sizə qarşı olan marağı da artırmış olacaq. Gəlin bir iki sualı cavablayım, sonra növbəti slayda keçək. Rəqəmsal marketinq üzrə həddindən çox kitablar var. Bizim dildə, yaxud da ki, türk dilində də tapa bilərsiniz, amma əksəriyyəti ingilis dilindədir. Və bilmirəm, ümumiyyətlə bu sahə ilə maraqlanırsınızmı və bu sahədə çalışmaq istəyirsinizmi, yaxud da çalışacaqsınızmı, çalışırsınızmı? Rəqəmsal marketinqlə bağlı hətta universitetdə var artıq, ixtisas yaradılıbdır. Hətta istəsəz bu sahədə təhsil belə ala bilərsiniz, yaxud da ikinci təhsil belə ala bilərsiniz. Düşünürəm ki, çox maraqlı sahələrdən biridir. Ən çox ümumiyyətlə kitab olaraq da belə deyək də məsləhət görə biləcəyim, deyə biləcəyim kitab ən çox mənim də oxuduğum bir kitab var idi. Donald Miller olmalıdır, səhv eləmirəmsə yazıçısı. İnternetdə baxa bilərsiniz. Qoy mən sizin üçün burada qeyd edeyim hətta. Miller yaxud kimin kitabını oxuya bilərsiniz. Amma düzü tam dəqiq deyə bilməyəcəmdir ki, hazırda onu tapa biləcəksiniz, yoxsa yox. Olmasa belə sifariş etsəniz gətirəcəklər.
Deyirəm ki, adlarını düz yazdım. Deməli, idman sektorunda necə maraqlı kontent yaratmaq olar ki, insanları idmana cəlb edək, idmançılarımızı tanısınlar. Hərdən araşdırıb maraqlı bir şey yaratmaq olar. İdmançılarımızı tanısınlar və əgər imkanınız varsa, müəyyən müddətdən bir həmin idmançılardan çağıra bilərsiniz, çalışdığınız yerə və elan verə bilərsiniz qısa zaman üzrə ki, bəs məşhur idmançı deyək ki, kimlənsə görüş keçiriləcəkdir. Görüşdə iştirak etmək istəyirsinizsə, nə bilim, bizə yaxınlaşın ya da bizə yazın və s. A-dan Z-yə marketinqdə maraqlı kitabdır. Yeni başlayanlar üçün də düşünürəm ki, dili daha sadədir və daha asandır. Yəni istifadə edə bilərsiniz. Yaxşı kitabdır. İdmançıların özlərini görüşə çağıra bilərsiniz. Onlarla podkast eləyə bilərsiniz. Yaxud da ki, əgər onların gəlmə imkanı yoxdursa ya da sizin onları çağırma imkanınız yoxdursa, onlarla danışıb, belə deyək də, belə yaxınlaşıb intervyu götürə bilərsiniz. 1 dəqiqəlik, 1-2 dəqiqəlik qısa bir video çəkə bilərsiniz. Məsəl üçün, siz kimsiniz, ad soyadını deyir, hansı sahədə fəaliyyət göstərirsiniz, yəni hansı idman növü ilə məşğulsunuz və bu idman növü ilə məşğul olmaq sizə nə qatdı? Gənclərə tövsiyə eləyirsinizmi ki, bu idman sahəsində məşğul olsunlar? Sizcə bu idmanda uğurlu olmaq üçün nə qədər zaman xərcləmək lazımdır və s. kimi, belə deyək də, qısa şəkildə bir podkast yaxud da ki, video çarx hazırlaya bilərsiniz sosial media hesablarınızda paylaşmaq üçün və bunu reklama qoya bilərsiniz, həmin şəxsin özünü taq edə bilərsiniz və s. kimi işlər eləmək olar. Yaxud da ki, məsələn, flyerlər hazırlaya bilərsiniz. Biraz böyük pankartlar hazırlaya bilərsiniz. Yaşadığınız ərazidə icazə verilirsə əgər ya da icazə almaq şərti ilə belə küçədə yapışdıra bilərsiniz müəyyən reklam lövhələrində, elan lövhələrində və flyer vasitəsilə də paylaya bilərsiniz. Məsəl üçün, amma bu zaman siz çalışmalısınız ki, bir flyerdə ən azından məsələn bir üzdə 5 şəxs, digər üzdə 5 şəxslə bağlı qısa-qısa məlumatlar və idmanın faydaları ya da buklet formasında çap eləyib o şəkildə də paylamaq olar. Amma ən yaxşısı mən düşünürəm ki, elə videolardır. Həmin insanların özünün danışdığı, uğur hekayələrini bölüşdükləri videolar. Biz əslində etmişik bir çox idmançılarla görüşlər etmişik. Bəzən onlayn görüşlər etmişik Instagram platformasından canlı yayım şəklində. Bəzən olubdur ki, görüşlərimizi üzbəüz keçirmişik. Pandemiya dövründə daha çox onlayn eləyirdik, amma ondan sonraki dövrlərdə yəni çağırmışıq, üzbəüz şəkildə gənclərlə görüşlərini keçirmişik müəyyən müddətdə, müəyyən zamanlarda. Buna bənzər nələrsə etmək olar düşünürəm ki, və daha da maraqlı olar onlar üçün də. Blog səhifəsinin önə çıxması, düzü blog səhifəsi ilə elə çox işləmədiyim üçün bununla bağlı sizə məsləhət verməyim təəssüflər olsun ki, alınmayacaq. Çünki blog səhifəm yoxdur, yaxud da ki, istifadə etməmişəm. Ona görə nə məlumat versəm bilmirəm ki, düz olar, yoxsa yanlış olar. Ona görə əgər bilən varsa, bunu sizə tövsiyə edə bilərlər. İngilis dilinin danışıq yönümünü tədris edən müəllim nə kimi kreativ kontentlər yarada bilər? Daha çox danışıq yönümlü eləyirsinizsə, sizə bir neçə, məsələn, şəxs deyə bilərəm. Bir neçə yox, əslində, mənim ən çox bəyəndiyim şəxslərdən biri Aslan bəydir. Bilmirəm, görmüsünüz yoxsa yox. Bir neçə dil bilir. Azərbaycanda ən gənc poliglotdur. Və o tədris eləyir. Sadəcə, məsələn, o insan özü heç vaxt ingilis dili keçmir. İngilis dili mükəmməl bilir, ilk öyrəndiyi dildir, amma başqa dillərdə istifadə edir. Məsələn, mən onun yaratdığı kontentləri çox sevirəm. Dərs prosesindən maraqlı, əyləncəli videolar çəkir qısa şəkildə və paylaşır. Buna bənzər fərqli formatda nəsə maraqlı videolar eləyə bilərsiniz. Yaxud da ki, sual-cavab şəklində. Məsələn, bir nəfər götürün tələbələrinizdən birini və siz dayanın, hansısa bir sualı verirsiniz, o sizə cavab verir. Hansısa bir sualı ünvanlayırsınız, o sizə cavab verir. Suallarda maraqlı olsun. Məsələn, müəllim, dabanına tüpürüb qaçmaq ingilis dilində necə deyilir?
belə bir şey, məsələn, frazeoloji birləşmələrin ingilis dilindəki qarşılığını öyrədən bir video ola bilər. Bunun kimi maraqlı kontentlər yarada bilərsiniz. Yəni sırf danışıq yönümlü, yaxud da ki, məsələn, tələbə bir nəfər deyək ki, qaça-qaça gəlir, belə təngi nəfəs, qapınızı döyür, açır, girir içəri. Bəs mənə təcili şəkildə ingilis dilini danışmaq lazımdır. Nə bilim, harasa səyahətə gedəcəm, yaxud da ki, hansısa tədbirə dəvətliyəm, amma mən bunu bacarmıram. Siz isə belə qısa zamanda ingilis dilini ən azından belə gündəlik həyatda sadə şəkildə istifadə edə biləcək səviyyəyə gətirib çatdırırmış kimi bir qısa videolar hazırlaya bilərsiniz. Yaxud da ki, sürətli şəkildə danışmaq istəyirsinizsə, bu texnikalardan istifadə eləyin deyə özünüzü tək başına videolar çəkə bilərsiniz. Ya da ki, elə qrafik dizayn postları hazırlaya bilərsiniz ki, danışıq bacarıqlarınızı inkişaf etdirmək, sürətləndirmək üçün deyək ki, bu addımları atın. Hər həftə bir məsləhət verən post paylaşa bilərsiniz. Məsəl üçün, bugünün məsləhət postu budur. Yaxud da ki, yanıltmac deyə bilərsiniz ingiliscə. Məsələn, əgər dilinizi açmaq, yaxud da ki, danışıq bacarığınızı sürətləndirmək istəyirsinizsə, o zaman Azərbaycan dilində olduğu kimi yanıltmaclar deyin. Qısa bir yanıltmac seçirsiniz ingilis dilində, bunu deyirsiniz və sonda deyirsiniz ki, məsələn, siz də bu yanıltmacı deməyə cəhd eləyin. Neçə dəfə deyə bildiniz ya da neçənci cəhddə sizdə doğru demək alındı və s. kimi fikirlərinizi bizimlə rəy bölməsində bölüşün şəklində də paylaşa bilərsiniz. Həm sifariş, həm də hobbim kimi çəkdiyim rəsmlər sifarişim kimi çantaya və ya başqa parçaya çəkdim. Diqqətini çəkmirəm. Mən bunu nə edə bilərəm ki, biznesimi davam etdirə bilim. Rəsmlə bağlı əslində əksinə mən düşünürəm ki, əl əməyinə son zamanlarda məncə diqqət daha çox artıb. Bunu özümdən, ətrafımdakı insanlardan da deyə bilərəm. Çünki belə deyək də, kreativ bir hədiyyə axtaranda, sevdiyimiz, dəyər verdiyimiz insan üçün nəsə bir hədiyyə almaq istəyəndə istəyirik ki, biraz da əl əməyi olsun. Çünki ona məxsus olsun. Məsələn, ona özəl hazırlatdırmış olaq. Ona görə də yəni şəxsi hədiyyələr üçün məncə rəsm əslində çox gözəldir. Bəlkə ola bilsin ki, siz paylaşımlarınızı doğru saatlarda eləmirsiniz, yaxud da ki, kütləniz az olduğu üçün sifarişləriniz daha az olur, ya da ki, sizi izləyən insanlar əslində heç rəsmə marağı olmayan, sadəcə təsadüfən səhifəniz çıxıb qarşısına potensial müştəri deyil. Sadəcə olaraq səhifəniz çıxıb rəsm çəkirsiniz, elə-belə izləyirlər, ola bilər ki. Amma siz potensial müştəri tapmağa çalışmalısınız. Maraqlı, nə bilim, bir rəsm çəkin, həmin çəkdiyiniz rəsmi paylaşın, sifariş qəbul olunur və s. kimi. Yaxud da ki, rəsmi çəkməyə başlayandan qısa-qısa telefonunuzla videolar çəkin. Məsələn, sıfırdan eskizini hazırladığınız zamandan ən son anına kimi və bu videonu sonra editləyin. Yəni, 1 dəqiqəlik çalışın ki, 1 dəqiqəni keçməmək şərti ilə bir video halına gətirin və bununla bağlı kiçik bir cümlə də yaza bilərsiniz. Bəzən saatlar alır, amma izləmək bir ömür boyu. Məsələn, buna bənzər bir şey yaza bilərsiniz. Postunuzu reklama qoya bilərsiniz. Bir müddət çalışın ki, reklam qoyun və potensial, yəni sifariş filan, əlaqə nömrəsi, yaxud da ki, ünvan filan qeyd eləyərək reklam şəklində postlarınızı paylaşın. Onda yəqin ki, potensial müştərilərinizin düşünürəm ki, sayı artacaqdır. Yaxud da ki, ətrafınızda, dost tanışınızda və ya bu sahədə fəaliyyət göstərən rəssamlardan kimdənsə xahiş edə bilərsiniz ki, bəs gənc rəssamam, bu sahədə fəaliyyət göstərirəm, xahiş edirəm ki, məni öz səhifənizdə paylaşın, hansı ki, belə deyək də, məni izləsinlər. Ya da ən yaxşısı, tanınmış şəxslərdən, bir qədər tanınmış şəxslərdən, hansısa bir blogerə, yaxud da ki, hansısa bir, nə bilim, bəlkə jurnalistə, bəlkə bir aparıcıya və s. yəni kiməsə onun portretini çəkə bilərsiniz ya da onu özəl nəsə çəkib, üzərinə imzanızı atıb hədiyyə göndərə bilərsiniz. Yaxud da ki, elə ona çəkdiyiniz, əgər portret çəkirsinizsə, o portretin qısa bir videosunu çəkin, 5-10 saniyəlik storinizdə, səhifənizdə paylaşın, daha sonra onu storyyə verin, həmin şəxsin özünü tag eləyin, o istər-istəməz görəcək və onu storydə paylaşacaqdır. Bu da sizin üçün effektiv ola bilər. Çünki təsəvvür edin ki, bir insanın kütləsi 60 min, 100 mindirsə, oradan ən azından heç olmasa bəlkə də 3-5 min sizi izləməyə alır ya da sizə sifariş göndərə bilər ki, biz də bu sahədə maariflənmək istəyirik.
Daha doğrusu biz də hansısa bir rəsm almaq istəyirik ya belə deyək də rəsm çəkməyi öyrənmək istəyirik. Bəlkə kimsə müraciət edəcək müəllim kimi sizə ümumiyyətlə. Həm hobi, həm biznes kimi. Hobi dedikdə məsələn bu hobi rəsmlə bağlı hobinizdir, yoxsa başqa sahələrdə olan hobinizlə rəsmlə bağlı paylaşımı eyni vaxt edirsiniz. Əgər fərqli hobilərlə rəsmi qarışdırıb paylaşırsınızsa, düz deyil. Sırf rəsmlə bağlı hobinizdirsə, hə, ola bilər, problem deyil. Belə, gəlin indi keçək bir qədər necə deyirlər, dediyim kimi, ən yaxşısı burada rəsm çəkmə prosesini əks etdirən videolar əgər cəlbedici olmursa sizin auditoriyanız üçün, onda dediyim kimi, kiminsə bir şəxsin videosunu, belə deyək də, kiminsə bir şəxsin tanınmış bir simanın portretini çəkin, həmin şəxsi taq eləyərək səhifənizdə paylaşın, storinizdə paylaşın, yaxud da ki, həmin şəxsə yazın. Məsələn, bir neçə rəsm səhifəsi var ki, rəssamlıqla məşğul olan şəxslər var ki, onlar çox sadədirlər, izləyici kütlələri çoxdur. Amma o qədər sadə və mədəni insanlardılar ki, əgər siz onlara yazıb xahiş etsəz ki, sizin səhifənizi paylaşsınlar, yaxud da ki, belə deyək də, sizə kömək eləsinlər, əgər sifariş olsun, o zaman şey eləyəcəklər, sizə kömək eləyəcəkdilər bu sahədə. Sizin səhifənizi paylaşacaqdılar. Yaxud da ki, dediyim kimi, digər ümumiyyətlə müştəri bəlkə də tapmaqda belə kömək eləyəcəkdilər. Sonra video editləmək üçün, video editləməni mən çox zaman CapCut'da yaxud da ki, YouCut'da eləyirəm, yəni telefon proqramlarından istifadə eləyirəm. Çünki daha sadədir, əl çatanda əlimin altındadır. Yəni siz də ən yaxşısı YouCut'dan yaxud da ki, CapCut'dan istifadə edə bilərsiniz. Hətta onların belə deyək də ödənişli versiyalarını istifadə etsəniz bu daha yaxşı olar. Çünki ödənişli versiyalarda müəyyən funksiyalar var ki, o daha yaxşıdır. Yəni daha çox üstünlük verir sizə. Yaxud da ki, ən basitindən əgər eləməyi bilmirsinizsə ya da editləməyə çox vaxtınız gedirsə, bəzən olur ki, vaxtınız olmur, bəlkə başqa işiniz də var. TikTokdan istifadə edə bilərsiniz. TikTokda məsəl üçün mövzuya uyğun ya da heç öz mövzunuza uyğun olmayan fərqli belə deyək də şablonlar tapın. Bəyəndiyiniz bir şablonu istifadə eləyərək videonuzu yəni sadəcə içinə atın. O özü editləyəcək, qısaldılmış versiyada sizə verəcək. Qoyun adını yazıram proqramların. YouCut və CapCut. Yəni mən YouCut ya da ki CapCut'dan istifadə edirəm. Əgər tələsirsinizsə, TikTokdakı hazır şablonlardan da istifadə eləyərək hansısa bir video yarada bilərsiniz. Instagramda isə videolar üçün yenə hazır şablonlar olur, sadəcə axtara bilərsiniz. Onun üzərində linkə daxil olaraq özünüz istifadə edə bilərsiniz. Psixologiya təlim sahəsində nələri məsləhət görərsiniz? Psixoloqla heç işləməmişəm deyə bunu ancaq düşünüb, ona uyğun yəni kontent yaratmaq lazımdır. Məsələn, mən bu dəqiqə sizə desəm ki, sırf bunu eləyin, bu yalan olar. Çünki mən də bunun üzərində düşünməliyəm, maraqlı nə edə bilərəm, hansı işi görə bilərəm. Yəni, bunu gərək düşünüb bir kontent yaradım, ancaq o şəkildə sizə deyim. Aha, növbəti təqdimata keçək istəyirsiniz. Kontent yaratmaq üçün ilk növbədə müxtəlif düşüncə tərzlərinə sahib olmaq lazımdır. Bunun üçün ən yaxşısı tənqidi düşüncədir. Yəni özünüz hansısa bir kontent yaratmısınız deyə o deyirik, bizim gördüyümüz hər iş bir növ bizim övladımız kimi olur da. Biz ona belə deyək də o qədər yaxşı baxırıq ki, məsələn nə iş görürsə görək, istər-istəməz o bizim gözümüzə xoş görünür. Niyə? Çünki bunu biz yaratmışıq. Məsələn, bunu mən yaratmışam. Qarşımdakı insan bəyənməsə belə təbii ki, mən onu müdafiə eləyəcəm. Yox, bu belə yaxşıdır. Yaxud da ki, buradan baxın, bax, siz bunu görmürsünüz. Mən bunu əslində nəzərdə tutub bunu yaratmışam. Təbii ki, bizim fikrimizi birdən-birə oxuya bilməzlər axı. Yəni və biz yaratdığımız üçün istənilən halda gözümüzə xoş görünür. Amma öz ideyalarımıza, öz ümumiyyətlə yaratdığımız işə bir də kənar insanın gözü ilə baxmaq lazımdır. Məsələn, mən müştəri olsaydım, bunu bir səhifədə görsəydim, mənə nə dərəcədə xoş gələrdi? Ya da ki,
Məsələn, mən müştəriyəm, nə görmək istəyirəm, nə olsa bu mənə təsir eləyər. Yerinə qoyub bəzən empatiya yönümlü yanaşmaqla da bunu daha yaxşı belə deyək də düşüncə bacarıqlarımızı daha çox inkişaf elətdirə bilərik. Və bir də var iterativ yaradıcılıq. İterativ belə deyək də təkrarlamaqdır. Bir növ bir iş görürük. Nə qədər yaxşı olursa olsun, yenə də o gördüyümüz işi fərqli şəkildə yenidən yaradırıq. Sonra baxırıq ki, bu da uğurla alınıbdı, amma yenə yenisini yaradırıq. Yəni iş yaxşı olsa da, pis olsa da, o işi, eyni mövzunu, eyni şeyi yenidən dəfələrlə yaradırıq. Və hər yaratdığımız bir öncəkindən daha yaxşı olur. Və bu bizə o imkanı verir ki, gələcəkdə məsəl üçün nə isə bir dəfəyə belə yaratsaq, yenə də çox yaxşı olacaqdır. Çünki artıq dayanmadan belə öz üzərimizdə işləmiş olacağıq, daha çox eyni şeyləri təkrarlayaraq özümüzü təkmilləşdirəcəyik. Məsələn, biri var ki, iş görəndən görənə işləyəsən, amma biri var ki, bir işi görəndə elə bil 10 işi görmüş kimi olasan. Yəni o bir işin üzərində bir 10 dəfə işləyirsən, istər-istəməz hər dəfəsində daha da mükəmməlləşir. Yəni o bir dəfəni 10 dəfə edəndə artıq sən 10 iş görmüş sayılırsan. Ona görə də gələcəkdə hansısa bir iş görəndə də yenidən sən bir növ daha professional olursan, daha yaxşı iş görürsən və daha yaxşı nəticələr üzə çıxır təbii ki. Növbəti slayda keçək. Kontent kreatorla SMM xeyr, eyni sahələr deyil. Yəni kontent yaradan insan sadəcə kontenti yaradır. İdeyanı düşünür, nə etmək lazımdır, necə etmək lazımdır və bir növ dizayna yaxındır, amma tam olaraq dizaynerlikdə deyil. Çünki kontent kreator həm SMM kimi düşünür bir növ, belə düşünün də, yəni. Amma həm də dizayner kimi düşünür. Məsələn, o kontenti formalaşdıranda, artıq ideyanı yaradanda, fotoqrafa yaxud videoqrafa ötürəndə belə bilir ki, orada nə görmək istəyir. Məsələn, belə bir foto çək deyirsə əgər, yaxud da ki, bir tədbirdən foto çəkiləcəkdirsə, o fotoqrafa deyəndə deyir ki, bax, fotoda bu rakurslara diqqət et. Məsələn, insanın deyək ki, üzbəüz duran insanlarda biri arxadan tam görünsün, digərinin üzünün bir hissəsi görünsün, söhbətləşən kimi. Yaxud da ki, onların üzündəki təbəssüm daha canlı və daha parlaq olsun. Ya video çəkəndə çalışın ki, insanların emosiyalarını, hisslərini götürün. Sadəcə belə biri var, video çəkəsən quru-quru. Amma biri də var ki, sən o necə deyirlər, videonu çəkəndə insanların həqiqətən o emosiyalarını kamera vasitəsilə götürürsən. Yəni kontent kreator bütün bir növ hər şeyi idarə edir də. Həm SMM-ə nə edəcəyini deyir, həm qrafik dizaynerə deyir, həm fotoqrafa, həm videoqrafa. Yəni işlədiyi hər kəsə bir növ kontenti özü formalaşdırır deyə nə görmək istədiyini özü bilir, nə görmək lazımdır, onu bir növ deyir və onlar da gətirirlər elə bil ki, onu ərsəyə gətirirlər bir növ. Sonra SMM ilə rəqəmsal marketinq. SMM nədir? Sosial media üzrə mütəxəssis. Yəni sadəcə sosial media hesablarını idarə edir, gələn mesajları cavablandırır, sonra paylaşımları zamanında eləyir, sosial media üzrə aylıq, illik hesabatları çıxardır. Sonra bu ay neçə izləyici gəlib, neçə izləyici sizi tərk edibdir, bunların analizini aparır. Sonra paylaşım saatları, səhifənin aktivlik saatları hansıdır və s. da belə deyək. Bir növ bunları nəzarətdə saxlayır və ona uyğun işini qurur. Amma rəqəmsal marketinq əslində daha fərqlidir. Rəqəmsal marketinq də məsələn məni izləyən 100 nəfərdən 10-u bu ay çıxdı. Niyə çıxdı? Bir növ təhlil də eləyə bilər əslində və bunları götür-qoy eləyir ki, yəni nə olmalı idi və niyə bu olmadı? Yaxud da ki, belə deyək, üzrlə hesab edin. Yaxud da ki, belə deyək də, mən necə hədəf auditoriyaya çata bilərəm? Ya insanlarla ünsiyyət qurmaq üçün, insanlarla belə deyək də, əlaqə yaratmaq üçün nələr eləyə bilərəm? Necə eləyə bilərəm ki, insanlar bizim səhifəmizə yazsınlar, bizim məhsullarımızla maraqlansınlar? Yəni biri var ki, sadəcə postu paylaşdım, getdim, yaxud da aktivlik saatına baxıram, daha çox insanın girdiyi saatda paylaşıram. Amma bir də var ki, düşünürəm. Yəni o insanları necə cəlb eləyə bilərəm? Yəni o insan mənim səhifəmdən gedirsə, onu yenidən necə qaytara bilərəm? Ya da ümumiyyətlə bu insan
bir növ daha analitik, daha təhlil yönümlü işləyir də ki, yəni belə deyək, arxa planda o SMM-in görmədiyini rəqəmsal marketinq üzrə mütəxəssis əslində görür və bir növ rəqəmlərlə işləyir də, belə deyək, elə həqiqətən də və bunları götür-qoy eləyir, daha çox belə deyək də detallara fikir verir. Sonra sosial şəbəkədəki günlük vloqların çəkiliş texnikalarını. Bunun üçün əslində kurslar var. Bilmirəm, rayonda yaşayırsınız, yoxsa Bakıda yaşayırsınız. Bunlar üçün kifayət qədər kurslar var. Bir neçə akademiyalar var ki, sırf bunları öyrədirlər. Amma siz bu vloqların çəkilişini öyrəndikdən sonra da təbii ki, onları çəkmək üçün müəyyən ləvazimatlara da sahib olmalı olacaqsınız. Telefonla da çəkə bilərsiniz, düzdür. Fotoaparat, video kameradan da çəkə bilərsiniz, problem deyil. Amma ən azından sizin nə bilim bir mikrofona ehtiyacınız olacaq. Sonra nə bilim başqa işıq ən azından ola bilər ki, çəkiliş məkanınıza görə kiçik də olsa o işıqlara ehtiyacınız oldu, aydınlatma yaxud da ki, aydınlıq əksinə azaltmaq baxımından. Yəni müəyyən kiçik də olsa ləvazimatlara ilkin başlanğıcda ehtiyacınız olacaqdır. Və əgər podkast tərzində nəzərdə tutursunuzsa, o zaman sizin artıq bir otağa, bir ofisə də ehtiyacınız olacaqdır ki, bu daha çox sizdən xərc tələb edəcək. Bunun üçün kurslar ola bilər. Məsələn, Div Akademiyası səhv eləmirəmsə, bu sahədə keçirdi kurs. Bunun kimi müxtəlif akademiyalar var. Yəqin ki, çox çəkməyəcək, birazdan yekunlaşdırarıq. Belə. Növbəti slayda keçmişik. Content marketinqin əsas üstünlükləri. Content marketinqin əsas üstünlükləri sizin marka şuurunuzu artırır bir növ. Necə eləyir? Dəyərli, yaxud da ki, belə yaxşı, kifayət qədər dolğun məlumatdan ibarət bir məzmun təqdim eləyəndə əslində sizin markalarınız daha çox tanınır. Məsələn, siz kimsiz, nəçisiz, hansı işlə məşğul olursunuz? Ən azından bunu göstərən bir postunuz, bir video çarxınız olanda sizi görən insan, görən şəxs də bilir ki, hə də, yəni bu şirkət bu işlə məşğuldur. Yəni məsəl üçün sizin loqonuzu görən kimi deyir ki, hə bu şirkətdir. İndi birazdan deyəcəyik ən yaxşı ümumiyyətlə content marketinqə sahib olan şirkətlər, qurumlar, bir neçəsinin də adını çəkəcəyik. Müxtəlif telefon markaları var bunların içində, yaxud da ki, qızıl zinət əşyaları markası var, firmaları var. Yəni hansı ki biz onların loqosunu görən kimi deyirik ki, bu loqo, bu şirkətə aiddir. Bunlar bu işi görürlər. Yəni biz elə etməliyik ki, hansısa məzmun paylaşanda da bizim markamızı insanlar tanısınlar görən kimi. Və bu da marka şuurunun əslində artırılmasına girir və beləliklə də auditoriyamız daha da genişlənir. Sonra bizim öz hədəf kütləmiz götürür, paylaşır və başqa insanlar da bunu gördükləri zaman daha çox məlumatlı olurlar haqqımızda. Bir də müştəri sadiqliyinin artırılması. Bu çox əslində vacib və belə deyək də xüsusi cəhətlərdən biridir. Necə? Məsələn, siz elə etməlisiniz ki, müştəri ilə elə ünsiyyət qurmalısınız ki, elə belə deyək də əlaqə yaratmalısınız ki, müştəriləriniz sizin daimi dəstəkçinizə çevrilsin. Sizə inansınlar, etibar etsinlər. Yəni etibarlı bir əlaqənin, mühitin yaradılması həqiqətən də çox yaxşıdır. Yəni siz heç nə etməsəz belə, artıq müştərinizin inamını, etibarını qazanmısınızsa, sadəcə olaraq onlar artıq sizin daimi alıcınıza çevrilir. Məsələn, hansısa bir kosmetik məhsul satırsınızsa və onların içində heç vaxt saxta məhsul olmayıbdırsa, keyfiyyətsiz, zamanı keçmiş məlumat olmayıbdırsa, siz məsəl üçün deyək ki, hansısa bir karandaş satırsınız və deyirsiniz ki, bu su keçirtmir, su da axmır. İşte müştəri aparır onu yoxlayır, üstünə su vurur, görür ki, həqiqətən axmır. O zaman sizə inanır, etibar edir. Deyir ki, mən onlardan soruşmuşdum, onlar da mənə məhsul verdilər və bu məhsul onların dediyi kimi çıxdı. Artıq bir növ o insanın etibarını qazandınız. Və o düşünəcəkdir ki, bu şirkət, bu mağaza məni heç vaxt aldatmayacaq. Ya da hansısa, deyək ki, qida mağazasıdır. Yeməkli nə isə alırsınız və baxırsınız ki, strokuna çox var. Yaxud da ki, deyək ki, zamanı keçmiş bir məhsulu rəfdə saxlayıbdır. O mağazaya, o belə deyək də, marketə inanarsınız ya da yenidən müştəri olarsınız. İstər-istəməz əgər oradan nəsə almağı düşünəndə
ağlınıza gələcəkdi ki, mən onlarda var idi, bəs məhsullarının zamanı keçmişdi. Ya da ki, 1-2 gün qalmışdı keçməyinə. Bəlkə mən heç görməzdim, onu alardım və s. kimi. Ona görə məhsullarınız nə qədər yaxşı olsa, bir növ müştəri də sizin sadiq alıcınıza çevriləcəkdir. Və SEO ümumiyyətlə performansının yaxşılaşdırılmasıdır. Bu da yenə yüksək keyfiyyətli kontent yaradırsınız. Müxtəlif motorlar vasitəsilə, məsələn Google-da sizin şirkətinizi axtaranda sizin bir növ ya da ki ümumiyyətlə sizin şirkətin də olduğu hansısa bir məlumat paylaşılırsa, həmin məlumatı axtaranda sizin də şirkətiniz üstə çıxacaq axtarış motorunda, əgər məzmununuz yaxşı yazılıbsa. Deyək ki, mən məsələn rəqəmsal marketinqin nə olduğunu öyrənmək istəyirəm və rəqəmsal marketinqlə bağlı vururam Google-da axtarışa. O zaman avtomatik məsələn rəqəmsal marketinqlə bağlı yazılan yazılar, məqalələr, yaxud da ki kitablar mənim qarşıma çıxacaq. Elə deyil. O hansı ardıcıllıqla çıxır Google-da axtarış motorunda? Təbii ki, keyfiyyətinə görə, daha çox oxunmasına görə, daha yaxşı yazılmasına görə. Yəni siz məlumatı nə qədər yaxşı hazırlasanız, sizi axtarışa vurduqları zamanda o qədər yuxarı pillədə çıxacaq. Və yuxarı pillədə əgər siz çıxırsınızsa, insanlar düşünəcək ki, demək ki, yaxşıdır ki, yuxarıda çıxır. Və rəqabət üstünlüyü. Həm yüksək keyfiyyətli, həm də orijinal yaratdığımız hər şey sizi bir növ daha çox rəqabətə dözümlü eləyəcəkdir. Rəqabətə davamlı eləyəcəkdir. Niyə? Çünki məsələn, deyək ki, bir içki markasısınız, məsələn Coca-Cola kimi. Siz də eyni içkini istehsal edirsiniz, bənzər içkini istehsal edirsiniz. O da bənzər içkini istehsal edir. Amma sizin belə deyək də, belə daha məzmununuz yüksək keyfiyyətlidirsə, eyni zamanda belə maraqlı, kreativ kontentdən istifadə etmisinizsə, maraqlı nələrsə varsa orada, vizual olaraq gözə xoş gələn nə isə varsa və belə deyək də, əgər o reklam, o məzmun insanı cəlb eləyirsə, yəni gedəndə baxmayaraq ki, digər məhsul nə qədər güclü olsa da, gəlib sizin məhsulunuzu da götürüb alacaqdır, istifadə edəcəkdir. Niyə? Çünki siz onda o etibarı ya da ki, o belə cəlb ediciliyi, o diqqət çəkməyi özünüzdə formalaşdıra bilmisiniz demək ki. Və müştərilərlə qarşılıqlı ünsiyyət ən vacib məsələlərdəndir. Çalışın ki, hər zaman mütləq şəkildə ünsiyyət qurun. Yəni elə postlar paylaşın ki, onlar bir növ reaksiya verməyə məcbur olsunlar. Sual-cavabdan istifadə edin. Təbii ki, hər gün ya da ki, hər postda yox. Bu da sıxıcı olacaq. Bir müddət sonra müştəri düşünəcək ki, eyni şeyləri görürəm mən bu səhifədə, yaxud da ki, bu mağazada eyni tipdə post paylaşır. O da yorucu olacaq. Amma siz elə bir şey paylaşın ki, müəyyən müddətdən bir, onlar sizdən məlumat istəsinlər. Sizdən nəsə soruşsunlar. Ya da ki, bir də çalışın hər zaman yazılan mesajlara saniyəsində cavab verin. İndi onlar da, yəni biz təbii ki, robot deyilik, yaxud da ki, telefon əlimizdə yatmırıq. Yəni olur, bəzən elə olur ki, hətta iş saatından çox-çox xaricində. Məsələn, gecə saat 12-də, 1-də kiminsə yuxusu gəlmir, deyək ki, götürür Instagramda scrolllayır və birdən-birə qarşısına sizin səhifə çıxır, hansısa məhsul çıxır. Deyir, qoy yazın bunu soruşum da. Götürür yazır. Falan məhsulun qiymətini deyin. Ya da ki, bu məhsulun komponentləri nədən ibarətdir? Ya da nə bilim, bunda bu üstünlük varmı və s. kimi o qədər sual verir ya da ki, mesaj yazır. Və cavab verməyəndə belə götürüb yazırlar ki, siz mesajlara baxmırsınız, yaxud da ki, müştəriyə önəm vermirsiniz və s. Bu kimi xoşagəlməz neqativ rəylər yazırlar postun altına, yaxud da ki, elə şəxsidə mesaj yerində. Hətta çox tanınmış influencerlardan, blogerlərdən birinin işlətdiyi bir mağazaya elə eləmişdilər. Axırda özü götürüb öz belə deyək də Instagram hekayəsində maraqlı bir dənə belə kiçik video çəkmişdim və videoda deyirdi ki, yəni bilirəm, deyir, başa düşürəm. Biz deyir işləyirik, eləyirik, amma deyir o yazıq deyir işçi də yatmalıdır da. Gecə saat deyir 3-də sizin mesajınızı deyir gördü deyək ki, lap cavablandırsa sizin başqa sualınız olacaq. Ya da başqa sualın, ümumiyyətlə sualınıza cavab verir. Ya bəlkə deyir bu insan yatıbdır, bəlkə deyir xəstədir, heç xəstəxanada cavab verə bilmir. Yəni bu kimi olur təəssüf ki, bəzi müştərilər başa düşmürlər, yaxud da ki, düşünürlər ki, bu sosial media səhifəsidirsə hər an 24 saat işləməlidir, 24 saat cavab verməlidir.
Amma düşünmürlər ki, biz onu hələ ki o qədər rəqəmsallaşdırmamışıq. Yəni hər sualın cavabını birbaşa verəcək ya da ki zamanında verəcək bir belə deyək də proqram istifadə etmirik. Bunu cavablandıran adi insanlardır və onların da istirahətə, yeməyə, yuxuya ehtiyacı var. Və daha yaxşı müştəri məlumatı, məzmun təqdim etməklə şirkətlər eyni zamanda müştərilərinin davranışlarını, maraqlarını da öyrənirlər. Necə? Məsələn, hansısa məzmun, nə isə yeni bir şey yaradır və yeni bir məzmun təqdim eləyir. Müştərilər təbii ki, əgər çox like sayı gəlirsə, yaxud da ki, çox komment gəlirsə, ya da paylaşımlar çox olursa, düşünürlər ki, təbii ki, bu qarşı tərəfin auditoriyanın marağına səbəb olur. Buna görə də təbii ki, like eləyibdilər. Amma təbii ki, baxış sayı az olanda, like sayı az olanda düşünürlər ki, burada nəsə zəifdir ümumiyyətlə. Nədəsə problem var. Bəzən olur ki, bir şey nə qədər yaxşı hazırlanırsa hazırlansın, heç bir diqqət çəkmir, yəni cəlb eləmir. Yəni siz o postu tutdura bilmirsiniz, orada auditoriyanı cəlb edə bilmirsiniz. Amma bəzən də elə olur ki, yəni çox sadə, çox adi, çox bəsit bir şey, heç çox az əmək verdiyiniz, zaman sərf elədiyiniz bir şey gedir birdən-birə trendə düşür. Yaxud da ki, birdən-birə izləyicilərin marağına səbəb olur. Hamı götürür, yazır, paylaşır, oxuyur və sair. Sözünüzlə təəccüblənirsiniz ki, yəni saatlarımı, günlərimi aldığım nə isə, bəlkə də heç 1 saat çəkməyən bir işdən yəni daha az nəticə verir. Yəni bəzən belə də olur. O sadəcə amma yəni bu təbii ki, hər zaman olmur. Ona görə maksimum diqqət, maksimum belə deyək də daha yaxşı üzərinə düşmək lazımdır ki, eyni zamanda dayanmadan araşdırma etmək lazımdır. Yəni bazar araşdırması. Rəqibləriniz nə iş görür hazırda? Paylaşımlarını hansı saatlarda paylaşırlar, yaxud da ki, hansı tərzdə paylaşımları onların da deyək ki, daha çox insan marağına səbəb olur, daha çox diqqət cəlb edir. Yəni bütün bunlara baxmaq lazımdır ki, ən azından onların məsələn etdiyi səhvi edib sizə geri qalmaq yerinə, əksinə onların etdiyi səhvlərə baxıb nəticə çıxardırsınız və deyirsiniz ki, hə, bu onlarda tutmayıbdırsa, demək ki, ümumiyyətlə auditoriya bu kimi paylaşımı ya da ki, bu kimi necə deyək, məzmunu sevmir. O zaman mən də istifadə etməyim. Keçək digərinə. Aha, bir də uğurlu kontent strategiyasının əsas addımları bunun üzərindən tez keçək. Auditoriyanı tanımaqdır, məqsədinizi müəyyən etməkdir, kontent növlərinizi seçirsiniz, davamlılıqdır və bir də analiz edirsiniz. Yəni auditoriyanızı tanıyın. Ümumiyyətlə kimdir, yaş qrupu hansıdır? Siz evdar xanımlarımı belə deyək, istəyirsiniz diqqətini cəlb edəsiniz, sürücülərimi, tələbələrimi, şagirdlərimi, yaxud necə deyirlər, ofisdə 9-dan 6-ya işləyən şəxslərimi, dövlət işçilərini, özəl sektorumu, ümumiyyətlə auditoriyanız kimdir və ona uyğun da təbii ki, maraq dairələrini çıxardacaqsınız ki, hə, bunlar deyək ki, gəncdir, demək ki, daha çox əyləncə istəyirlər və biraz da belə deyək də öyrənmək istəyirlər. Yaxud da ki, sürücüdür, demək ki, daha çox avtomobildə zaman keçirdir. Siz məzmununuzu radioda da reklama verə bilərsiniz, yaxud da ki, radioda işıqlandıra bilərsiniz fəaliyyətinizi. Çünki onlar gün ərzində daha çox avtomobildə olurlar deyə müxtəlif radio kanallarını izləyirlər. Daha sonra məqsədinizi müəyyən edirsiniz. Nə məqsədlə ümumiyyətlə paylaşım edirsiniz? Şirkətinizin əsas məqsədi nədir? Brendinizi necə tanıtmaq istəyirsiniz? Sizin brendiniz insanlara nə kimi fayda verəcəkdir? Yəni niyə insanlar sizin brendinizi belə deyək də istifadə etsinlər ki? Yəni bunun kimi belə deyək, məqsədləri müəyyənləşdirirsiniz. Daha sonra kontent növlərini seçirsiniz. Yəni auditoriyanızın yenə maraq dairəsinə uyğun onlar üçün müxtəlif kontentlər seçirsiniz. Yəni video mu olsun, foto mu olsun, kollajlar mı olsun, yoxsa animasiya tərzi mi olsun, infografik mi olsun, yəni bunu ona uyğunlaşdırırsınız. Və davamlılıq əslində ən vaciblərindəndir. Niyə? Çünki siz əgər bir şeyi bir müddət eləyib, sonra fasilə versəniz, istər-istəməz bunda azalma olacaq. Sizin əhatə dairəniz də azalacaqdır, izləyici sayınız azalacaqdır, alıcı sayınız azalacaqdır. Yəni siz əgər fasilə versəniz, o fasilədə sizin rəqibləriniz bir növ önə keçəcəkdilər.
Yəni əgər bir şey eləyirsinizsə, çalışın ki, bunu davamlı eləyin. Əgər davamlı eləməyə imkanınız olmayacaqsa, o zaman onu eləyib yarıda qoymaq yerinə heç başlamamağınız daha yaxşıdır. Çünki artıq zaten bir növ sıfıra enmiş olacaqsınız ya da insanlar düşünəcəklər ki, hə, birazcana özünü tutdu, artıq istəmir. Yəni artıq belə deyək də, özünü tanıtmağa ehtiyacı yoxdur. Ona görə də əhəmiyyət vermir də. Yəni başdan sovdu iş görür. Ona görə çalışın ki, hər zaman davamlı olsun. Bir də analiz və optimizasiya. Yəni çalışın ki, hər zaman gördüyünüz işləri analiz eləyin, təhlil eləyin. Bu iş nə qədər tutdu, həm maliyyəti nə qədər oldu, həm nə qədər insana çatdı, nə qədər insan ümumiyyətlə sadəcə baxıb keçdi, amma nə qədəri bizə geri dönüş elədi, biz nə qədər insan qazandıq bu vasitədə. Və sonuncu məncə slayda keçirik, yox? Aha. Və kreativ kontent yaradıcısı olmaq üçün ilk addımlar. Birincisi öz sahənizi müəyyən edin. Əgər kreator olmaq istəyirsinizsə, hansı sahədə fəaliyyət göstərmək istədiyinizi seçin və ona uyğun belə deyək də artıq həm təhsil alın, həm belə deyək həm o sahədə təhsilinizi alın, yaxud o sahədə kurslar keçin, yaxud təlimlərə gedin, onlayn belə deyək də məlumatlardan yararlanın, müxtəlif kitablardan istifadə eləyin və s. Yəni hansı sahədə çalışacaqsınızsa, o sahədə özünüzü təkmilləşdirin. Daha sonra o sahədəki auditoriyanızı tanıyın. Bu sahədə auditoriya kimdir, kimlərdir, yenə yaş qrupları nədir, hansı dildə danışırlar, maraq dairələri nələrdir, bunlardan istifadə eləyin. Və sonra platformanızı seçin. Çünki məsələn siz TikTokda paylaşdığınız bir kontenti LinkedIn-də paylaşa bilməzsiniz. Ya da Twitterdə paylaşdığınızı götürüb Instagramda paylaşa bilməzsiniz. Hər birinin belə deyək də özünə məxsus tərəfləri var, özünə məxsus cəhətləri var. TikTok daha çox əyləncə sevir, amma LinkedIn daha çox ciddilik, iş, şəxsi inkişafla bağlı sahələri sevir. Məsələn, Instagram orada həm şəkil, həm video istifadə edə bilərsiniz. Amma Facebookda bir qədər köhnə profillər var ya da ki, rəsmi sahədə artıq çalışan şəxslər var demək olar ki. Yəni platformanıza uyğun olaraq bir növ kontent növünüzü də seçə bilərsiniz. Keçək. Kreativ kontentin yaratmaq üçün texnikalar. Burada ən məşhuru ümumiyyətlə bir çox sahələrdə də geniş yayılıb, eyni zamanda kontent yaratmaqda da beyin fırtınasıdır. Bunu tək başına da eləyə bilərsiniz. Eyni zamanda öz komandanızla, öz auditoriyanızla da eləyə bilərsiniz. Yəni məsələn, mən nə edə bilərəm, nə etməliyəm, yaxud da ki, etdiyim iş məni hara aparacaqdır, ya da ki, hara çatmaq istəyirəm. Buna bənzər suallar qoyun, daha sonra özünüz, yaxud da ki, komanda yoldaşlarınızla birlikdə beyin fırtınasını edin və bir də heç vaxt beyin fırtınası eləyəndə də özünüz üçün də, komanda yoldaşlarınız üçün də bunu bir şüar olaraq qoyun ki, pis fikir yoxdur. Yəni bütün fikirlər yaxşıdır, amma içlərindən biri daha yaxşıdır bir növ. Yəni bu həm işlədiyiniz komandanın da motivasiyasını yüksəldəcək. Yəni ki, hə, mən sən deyəndən razıyam, sən deyəndən də razıyam. Sizin ideyalarınız çox yaxşıdır, amma biz biraz daha yaxşı ideya tapmalıyıq ya da tapmağa çalışmalıyıq. Ya da bəlkə bu ideyaları birləşdirib bir dənə daha böyük, daha yaxşı bir belə deyək də ideya verə bilərik hamımız birlikdə. Və Scamper daha doğrusu texnikası. Burada artıq əvəz eləyirik, birləşdiririk, uyğunlaşdır, dəyiş, başqa məqsəd üçün istifadə et, çıxar, yenidən qur. Yəni biz bir fikir tapırıq, daha sonra o fikri başqa bir fikirlə əvəz eləyirik, daha yeni bir fikirlə, daha təkmilləşdirilmiş bir fikirlə. Əvvəl belə deyək də düşündüyümüz fikirlə indi sonradan ağlımıza gələn, təkmilləşdirdiyimiz fikirlərin müxtəlif elementlərini birləşdiririk. Çünki ola bilər ki, hər iki fikir yaxşıdır, amma hər ikisində müəyyən boşluqlar var və sadəcə hər ikisindən ortaq nələrsə götürə bilərik və bunları birləşdirərək daha yaxşı bir iş ortaya çıxara bilərik və uyğunlaşdırırıq. Həm zamanı uyğunlaşdırırıq, həm dövrə, həm auditoriyamıza, maraq dairələrinə uyğun bunların hamısını uyğunlaşdırmaq lazımdır. Və dəyiş. Yəni bu mərhələdə biz baxırıq tamamlanmağa doğru. Bəlkə nə isə yaxşı deyil, bəlkə nə isə kiçik bir düzəlişlə, kiçik bir dəyişikliklə daha yaxşı
bir belə nəticəyə gətirib çıxara bilərik. Və başqa məqsəd üçün istifadə edin. Yaratdığınızı tam başqa məqsədə belə yönəldə bilərsiniz, istifadə edə bilərsiniz. Sonra çıxarın. Əgər görsəz ki, hansısa detal orada sizə artıqlıq eləyir, nə isə tam olaraq yerinə oturmur, sizin fikrinizə, ilk olaraq düşündüyünüz belə deyək də nəticəyə uyğun deyil, o zaman həmin hissəni oradan çıxardın. Yəni əgər beyninizdə o sual altında qalacaqdırsa ki, ola bilər ki, bu burada yaxşı nəticə verməz. Yəni belə düşünürsünüzsə, ən yaxşısı onu oradan çıxarmaqdır. Çünki təsadüfən o iş uğursuz alınarsa deyəcəksiniz ki, hə, bax burada bunu çıxartmaq lazım idi. Və yenidən vur. Əgər nə isə varsa, yəni bu çıxartdığınız, birləşdirdiyiniz elementləri hamısını bir araya gətirin və fikrinizi tamamilə yeniləyin, belə deyək də, yəni yenidən qurun və ən mükəmməl versiyanı ortaya çıxarın. Və hekayələndirmə. Ümumiyyətlə, hekayələndirmə gündəlik həyatda da, xüsusilə təlimçilik fəaliyyətində də və həm də elə sosial media sahəsində də ən deyək ki, yaxşı olan, insanlara ən səmimi gələn, ən çox onların ürəyini ofsunlayan məncə hissələrdən biridir. Çünki biz nə isə hekayələndirəndə insanlarla bir emosional bağ qururuq. İstər-istəməz insanların o belə deyirdiyi, bayaqlarım həssas tellərinə toxunuruq və o zaman da daha yaxşı olur. Məsələn, insanlar biz əgər hekayə vasitəsilə maraqlı bir şəkildə bunu çatdırırıqsa, o zaman insanların yaddaşında daha çox yer tutur və daha yaxşı təbii ki, nəticələrə gətirib çıxarır. Bəzən elə olur ki, bir dənə gördüyümüz iş bizi tanıdır. Belə deyək də, sözün əsl mənasında. Məsələn, bəlkə də milyon dənə, 100 dənə iş görə bilərik. Yenə də tanınarıq, amma o qədər olmaz. Amma bir dənə bir iş görərik, heç özümüz də bilmərik bu qədər nəticəyə olduğunu. Və insanlar hər kəs bizi görəndə, bir də şirkətin adını deyəndə, yaxud da nəsə soruşanda, özümüzü tanıdanda deyər ki, siz buradakı insansınız. Ya da ki, sizin şirkətiniz bu idi. Məsələn, mən bu belə deyək də işlə sizi xatırlayıram. Yəni hər ümumiyyətlə şirkətin, hər belə deyək də sahənin düşünürəm ki, bir dənə çox xatırladan nə isə olur. Yəni imzamızda bir növ imza işimiz hər şirkətin, hər qurumun bir dənə imza işi olmalıdır məncə. Və bir də dizayn düşüncəsi. Artıq burada da biz düşünürük ki, auditoriyamızın problemi nədir? Ona nə vermək lazımdır? Və daha sonra da ona əsasən yaradırıq. Vermək istədiyimizi əslində qarşımızdakının ehtiyacına uyğunlaşdırırıq. Və buna görə də bu da daha çox belə deyək, diqqət çəkə bilir. Keçək. Növbə slayda keçə bilərik, Fatma xanım. Məndə LinkedIn hesabımda Zamina Adilova deyə gedir. Mən baxım, dəqiqləşdim deyəcəm. Növbəti slayda keçə bilərik. Deyəsən, keçə bilmədik. Zamina Adilovadır, elə baxa bilərik. Belə, kreativlik bacarıqlarımızı inkişaf etdirmək üçün bayaqlarım qısaca demişdim, yenə deyək. Birincisi, oxumaq və izləmək. Yəni, müxtəlif kitablar oxuyuruq, videolar izləyirik, sənətli filmlər, bədii filmlər və s. Yəni, fərqli-fərqli yaradıcılıq təcrübələrini əhatə eləyən nələrsə oxumaq, yaxud da ki, izləmək. Bu sizə ən yaxşı, ya da ki, oxşar işləri, belə deyək, izləmək də bizə yeni təcrübələr qazandıra bilər, bizim yaradıcılığımızı daha çox inkişaf etdirə bilər. Sonra təcrübə və məşq. Təbii ki, bəzi şeylər ümumiyyətlə təcrübə ilə gəlir. Yəni, bugün yeni başlasaydım mən, yəqin ki, başqa səhvlər eləyərdim, başqa addımlar atardım. Amma bir müddət öncə başlamış mənlə bugün başlayan mən arasında məncə çox böyük fərq var. Yəni siz bugün başlayanda əgər nə isə səhv eləyəcəksinizsə, nə isə uğursuz edəcəksinizsə ya da sizdə uğursuz alınacaqdırsa, bunu heç vaxt yanlış qəbul etməyin, heç vaxt geri çəkilməyin, nə bilim, düşünməyin ki, mən bu sahəni bacarmıram. Xeyr, elə deyil. Sadəcə olaraq davamlı olaraq nə isə etdikcə, mütəmadi olaraq özlərinizdə işlədikcə, yenidən və yenidən nə isə təkrarlayanda, ya özünüzü təkrarlayanda, ya başqalarını təkrarlayanda siz yeni ideyalar tapırsınız və özünüzü də
bir növ inkişaf etdirmiş olursunuz. Və geri bildirimlər almaq. Digər ümumiyyətlə insanlarla çalışın ki, belə bu sahədə fəaliyyət göstərən başqa insanlarla əlaqələr qurun. Ya da ki, öz sahənizdə fəaliyyət göstərən başqa insanlarla əlaqələr qurun. Onlarla mütəmadi olaraq düşüncələrinizi də paylaşın. Sonra yeni ideyalarınızı birbaşa paylaşmayın, əgər onu istifadə etməmisinizsə. Çünki təəssüflər olsun ki, bəzən insanlar belə deyək də kopyalamağa meyilli olurlar. Siz yaxşı niyyətlə nəyisə deyərsiniz, amma təəssüf ki, onlar bir də baxarsınız ki, sizdən öncə o ideyanı həyata keçiriblər. Amma yenə də istər-istəməz müəyyən dövrlərdə fikirlər, rəylər almaq hər zaman yaxşıdır. Yanlış fikirlərinizi də təkmilləşdirməyə kömək edə bilər. Və ilham mənbələri axtarmaq. Bu da təbii ki, müxtəlif saytlarda, platformalarda davamlı olaraq yeni kontentlər paylaşılır. Burada yazmışdım mən Pinterest-dir, Behance-dır, Dribbble-dır, Medium kimi platformalar var ki, hansı ki maraqlı kontentləri var, maraqlı belə deyək də məzmunları var. Bunları izləyərək mütəmadi olaraq yeniliklərdən xəbərdar ola bilərsiniz. Həmçinin fərqli nələr varsa onları görə bilərsiniz və özünüzə uyğunlaşdıraraq istifadə edə bilərsiniz. Bu da yeni başlayanlar üçün məncə əslində yaxşıdır. Belə. Növbəti. Aha. Və uğurlu kontent yaradıcısı olmaq istəyirsinizsə, ilk növbədə çalışın ki, nizamlı və planlı olun. Çünki yeni başlayanda istər-istəməz siz belə deyək də bilməyəcəksiniz. Hardan başlamaq lazımdır, harda qurtarmaq lazımdır və s. Və bu sizi yoracaq. Çünki eyni zamanda bir neçə yerə bölünəcəksiniz. Həm düşünəcəksiniz, həm yazacaqsınız, həm həyata keçirməyə çalışacaqsınız, həm komandanı idarə etməyə çalışacaqsınız, onlara tapşırıqlar vermək və s. Yəni bütün bunlar hamısı bir-birinə qarışacaq deyə siz ardıcıllığı itirəcəksiniz və xaosa çevriləcək işiniz. Ona görə də istər-istəməz, yəni çox da yaxşı nəticələr əldə edə bilməyəcəksiniz. Yəni yeni başladığınız zaman xüsusilə və nizamlı, planlı işləyin. Mütləq şəkildə həm təqviminiz olsun, həm yanınızda bir onlayn və yaxud da ki, fiziki olaraq bir dəftəriniz olsun, qeydlər aparın, yazın. Çünki müəyyən müddətdən sonra zaten bu alışqanlığa çevriləcəkdir və siz artıq bunu öyrənmiş olacaqsınız. Ondan sonra özü işlərin eyni nizam, eyni ardıcıllıqla davam edəcəkdir. Və çalışın ki, orijinal ümumiyyətlə nələrdənsə istifadə edin. Çünki nə qədər pis olursa olsun, gördüyünüz iş, tapdığınız ideya, yaratdığınız kontent, inanın ki, kopyalanmış, uğurlanmış bir işdən qat-qat daha yaxşıdır. Çünki siz əgər hardansa götürdüyünüz bir belə deyək də məzmunu, bir kontenti eyni ilə olduğu kimi təqdim edirsinizsə, istər-istəməz o insanlarda xoş olmayan təəssürat yaradacaq. Məsələn, qarşınızdakı insan görəcək bunu sosial şəbəkədə yaxud başqa yerdə, deyəcək ki, mən bunu filan şirkətdə görmüşdüm. Eyni şəkildə hazırlanmışdı. Artıq sizi bir növ plagiatçı şəxs kimi, plagiatçı şirkət kimi tanıyacaqdılar və bu bir növ etibarlılığınıza artıq kölgə salacaqdır. Ona görə və səmimiyyətinizi hiss etdirin. Elə eləyin ki, insanlar sizin nə demək istədiyinizi həqiqətən başa düşə bilsinlər. Və keyfiyyətli dizayn nə olursa olsun, heç vaxt keyfiyyətdən, belə deyək də, o türklər demiş, ödün verməyin. Çalışın ki, məsəl üçün, gündə post paylaşmayın, bir gündən bir paylaşın, eyb yox. Amma çalışın ki, bu paylaşımınız maksimum keyfiyyətli olsun. Biri var ki, kölgəli, yaxşı olmayan, necə gəldi yığılmış bir post olsun, yaxud çəkilmiş video olsun, səsli xışıltılar olsun və s. Ya infoqrafiklərin hərəsi bir rəngdə, bir formada, bir-birini tamamlamayan, xaos şəklində yerləşdirilmiş olsun. Bir də var ki, çox ardıcıl, səliqəli formada yığılsın. Təbii ki, bu daha yaxşıdır. Yəni, gündəlik paylaşmaqdansa bir gündən bir gün aşırı paylaşın. Amma çalışın ki, bu keyfiyyətli olsun. Və SEO alqoritmlərini başa düşün. Çalışın başa düşün ki, ümumiyyətlə axtarışda nə var? Yəni, sizi axtararkən daha doğrusu insanlar nəyə üstünlük verirlər? Daha doğrusu, ümumiyyətlə, məsələn, Google-da insanlar nə isə axtaranda, axtarış motoru onu onların qarşısına hansı kriteriyalara uyğun çıxardır. Necə olur ki, sizin şirkətiniz, nə bilim, çıxır 3-cü, 5-ci ya da
100-cü səhifədə, amma başqa bir şirkətinki, başqa bir kompaniyanınki çıxır 1-ci səhifədə. Yəni bu aradakı fərq nədir? Ya da başqa məsəl üçün bir neçə qurumu nümunə belə deyək də təhlil edə bilərsiniz. Məsələn, Google-da nəsə axtardınız, yaxud nə bilim Yandex-də nəsə axtardınız. Birinci yerdə deyək ki, çıxdı hansısa bir qurum, ən axırıncı yerdə çıxdı başqa bir qurum. Yəni onların arasındakı fərqlərə baxın. Nəm yaratdıqları fotoya baxın, yazdıqları mətnə baxın, istifadə etdikləri sözlərə baxın. Bəlkə hərf səhvləri var mətnlərində, çox da yaxşı yazılmayıb. Yaxud da ki, bəlkə plagiatdır, hansısa belə deyək də ola bilər ki, başqa mətndən kopyalanıb. Elə o birinci çıxan mətndən müəyyən yerləri kopyalanıb, yaxud sözləri kopyalanıb. Bəlkə süni intellekt vasitəsilə yaradılıb deyə insanlara maraqlı gəlməyib. Yəni axtarış motorunda öndə çıxmaq üçün nə edə bilərsiniz? Bunu həmişə düşünün ki, hər zaman üst pillələrdə ola biləsiniz. Və sonuncu, ən uğurlu kreativ kontent nümunələri. Mən burada 3-ünü yazdım. Sephora-nı yəqin ki, xanımlar daha çox tanıyarlar. Uğurlu kontent strategiyasına belə deyək də malik olan kosmetik məhsul satan bir şirkətdir. Və onlar hər zaman səhifələrində sadəcə öz məhsullarını paylaşmırlar, eyni zamanda müxtəlif makiyaj dərsləri də verirlər, məhsul icmalını da verirlər, gözəl qalmaqla bağlı xanımlara müxtəlif məsləhətlər də verirlər və ona görə də insanlar tərəfindən belə deyək də maraqlı olur. Çünki insanlar onların tövsiyələrinə, məsləhətlərinə yaxud da ki, hansı məhsulu kimlər almalıdır, istifadə etməlidir, dəri tipinizə uyğun bu məhsulları istifadə edin kimi şeylər insanlara təsir eləyir. Çünki onlar da baxırlar ki, həqiqətən də bir dəfə alıb ən azından yoxladıqdan sonra düşünürlər ki, hə, çox doğru belə deyək, tövsiyələr verirlər. Məsələn, onun verdiyi tövsiyə tamamilə mənə uyğundur. Və buna görə də insanlarda daha çox etibarlılıq yaradır. Nike-dır ikincisi, Just Do It deyə bir motivasiya edici hətta şüarı var və bu şüar vasitəsilə də brend istifadəçiləri ilə mütəmadi olaraq əlaqə yaradır. Belə deyək, bir növ öz həm markasını tanıdır, həm müxtəlif belə deyək də yaşdan, müxtəlif bacarıqlarda olan insanlarla belə deyək idmançılarla bağlı videolar paylaşır. Onlar müxtəlif belə deyək də hashtag kampaniyalarından istifadə edirlər və təbii ki, məsəl üçün adi bir insan belə bu hashtagi istifadə eləyirsə götürüb postunda, təbii ki, o hashtagin məsələn istifadə olunma sayı artmağa başlayır. Və bu da belə deyək, bazarda onu axtardıqları zaman daha çox üzə çıxmağına gətirib çıxardır. Məsələn, bu hashtagı yazanda təsəvvür edin ki, nə bilim 100 milyon insan gəlirsə əgər ya da 100 milyon post gəlirsə, təbii ki, böyük bir şeydir. Və təbii ki, iPhone olmazsa olmazı bir çox insanların demək olar ki, həm gözəl görünüşünə görə estetik olaraq hazırladığı belə deyək də postlarla, videolarla, maraqlı kontenti ilə həm daha sadədir, reklamlarına fikir versəniz, amma cəlbedicidir, diqqət çəkəndir. Eyni zamanda rəng tonlarına görə çox fərqlənir və buna görə də insanlar tərəfindən hər zaman, amma hər zaman maraqla qarşılanır. Bir növ marka olaraq ən öndə gedən markalardan biridir bu sahədə və Think Different şüarı ilə də müxtəlif kontent strategiyası formalaşdırıbdır və insanlarla da belə deyək, mütəmadi olaraq geri dönüşlər eləyir. Sonra istifadəçi əsaslı kampaniyalar həyata keçirir ən önəmlisi və məhsullarını da fərqli şəkillərdə tanıdır. Hətta insanlar ilə birbaşa ünsiyyət şəklində də tanıdır, onların yaradıcılığını təşviq eləyir və buna görə də hər zaman bazarda mütləq şəkildə birinci yerdə bəlkə də olan, yəni belə deyək də lider olan marka. Bu qədər. Gördüm çox zamanınızı alıram. Sonları biraz sürətli getdim. Ümid edirəm ki, nəsə problem olmadı sizin üçün. Əgər hər hansısa bir sualınız varsa, cavablandıra bilərəm. Məncə bayaqlarım yuxarıda bütün sualları cavabladım. Amma əgər kiminsə sualı qalıbdırsa, yəni nəsə demək istəyirsə, bunlara da baxa bilərik. Gənclər, əgər sualınız varsa, zəhmət olmasa sualınızı verin. Zəminə xanım cavablasın. Bu arada təlimçi Zəminə xanım sizə çox təşəkkür edirəm.
Mən təşəkkür Bizimlə edirəm. zamanınızı bölüşdüyünüz üçün, belə faydalı məlumatlar verdiyiniz üçün təşəkkür edirəm. Ümidvaram ki, bu yeni başlayanlar üçün böyük bir töhfə olmuş olacaq ki, düşünürəm olacaq. Çünki çox faydalı məlumatlar bölüşdünüz. Artıq ilkin anlayışlar bizim beynimizdə formalaşmış oldu. Təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Ola bilər ki, bir qədər rəsmi də alındı. Bacardığım qədər sadə danışmağa çalışdım. Sadəcə bəzən olur ki, bir qədər rəsmi danışırıq. Ona görə ümid edirəm ki, aydındır. Əgər nəsə sualınız olarsa, LinkedIn-dən, yaxud da ki, Instagram-dan, yaxud da ki, Müşfiq bəy vasitəsilə istədiyiniz zaman suallarınızı ünvanlaya bilərsiniz. İstədiyiniz zaman məsləhət yaxud da ki, tövsiyə istəyə bilərsiniz. Bacardığım qədər kömək eləməyə çalışaram. Çox sağ olun. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Suallarımız var mı deyə. Deyəsən yoxdur. Yox, Hərəkət bu qədər fikirlər sağ gəlir. olun. Heç də gənclər, əgər sualınız da yoxdursa, bugünkü təlimimizi də sonlandırırıq. İştirakınız üçün sizlərə də təşəkkür edirəm. Ümidvaram hər biriniz üçün faydalı oldu. Zəminə xanım, bir daha sizə çox minnətdaram. Çox sağ olun. Mən də təşəkkür edirəm. Bütün gənclərə də təşəkkür edirəm və uğurlar arzulayıram. Əgər bu sahədə çalışacaqlarsa, yaxud da ki, fərqli sahədə çalışıb, amma belə deyək də bu kimi sahələri də istəyirlərsə, əgər özləri aparsınlar, mütəmadi olaraq araşdırma etmək lazımdır. Çünki ümumiyyətlə SMM dünyası o qədər sürətlə dəyişir ki, ona görə yəni müasir bu kommunikasiyanın inkişafı ilə əlaqədar ən çox dəyişən, ən çox yenilənən sahələrdən biridir. Ona görə hər zaman amma hər zaman həm məlumatları, həm də ki bilik və bacarıqları yeniləmək lazımdır. Ona görə hər birinizə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. Teşekkürler. Sağ olun.